Ona görə onu meydana buraxmayıblar, amma hər halda 18-liyi adı var. Bu futbolçunu biz meydanda yəqin ki görə biləcəyik. Çünki bu komandanın vuran ayağı Bahadır Nasimovdur ki, elə Unibank Premier Ligasının bombardiri adını da Bahadır Nasimov qazanar. Ərtən də isinmədə ayağında qara sarğı gördüm məndə. Yəqin ki zədəsi elə də ciddi deyil, oyunda ikinci hissədə ola bilsin, ondan istifadə eləyəcəklər. Ümumilikdə komandaların düzülüşünə baxdıqda hər iki komanda 4-2-3-1 sistemi ilə çıxış eləyəcəklər və bu da onu göstərir ki, ilkin baxımdan komandalar bir balaca bir-birlərindən çəkinirlər və ilkin olaraq müdafiəyə fikir verirlər. Bakının heyətində şəxsən məni Rişad Manafov görmək bir qədər təəccübləndirdi. Gənc futbolçudur, 20 nömrəli futbolçu. Və bu hücumuzdə Fərid Quliyev topladı. Zərbi meydançasında da ötürməsini verdi. Fabinho'nun zərbəsi üstdən keçdi. Tələsdi bir qədər. Tələsdi, amma müdafiəçilər də onun qarşısına alırdılar. Bir qədər çətin zərbə idi. Amma bundan öncə Fəridin də yaxşı sürətini qeyd eləmək lazımdır ki, rəqibini arxada qoyub və pas vermək imkanı qazandı. Bəli, məncə bu epizodda Fabinho bir qədər dəqiq zərbə endirə bilərdi, amma hər halda çətin vəziyyətdən zərbə endirməyə bacardı ki, bunu da qeyd eləmək lazımdır. Fərid Quliyev də topu yaxşı saxladı, vaxtında ötürmə etdi. Hər halda hücum nəticəsiz qaldı. 20 nömrəli futbolçu, onu qeyd etmək istəyirəm, Bakının heyətində Elşad Manafov gənc futbolçudur. Bakının öz yetirməsidir və onu bu start heyətində görmək bir qədər təəccüblü oldu. Hər halda onu amma hər halda sevindirici haldır, razılaşarsınız ki, ən azından bir yerli futbolçumuzdur. Yəqin ki, ilk finalı da onun, bu onun üçün böyük bir təcrübə olacaq. Ümumiyyətlə, Bakı klubunun uşaq futboluna diqqəti gec-tez öz nəticəsini göstərməlidir. Çünki böyük işlər görülüb bu klubda, akademiya yaradıblar və yalnız Elşad Manafov deyil, elə Novruz Məmmədov, Nurlan Novruzov, digər Rəhman Acıyev, yəni qeyd eləmək lazımdır. Biz Novruz Məmmədov onların yetirməsi deyil, amma herhalde bunu komanda qatdı. Rəhman Acıyev isə məncə bu mövsüm tapıb sağlandırmalı. Razıyam, tam razıyam sizlə. Artıq 3 dəqiqə arxada qalıb və bu dəqiqələr ərzində Neftçinin real şansı oldu, amma bu epizodu əlindən verdilər. Bakı, bəli, hücuma başlayır. Igor Mitreski yəqin ki, topu meydana çıxmasına şərait yaradacaq hər halda. Yox, topu saxlayır. Məncə risk etməyə dəyməzdi, amma hər halda. Bəli. Sona qədər oynadı bu epizodda Aleksandr Şoriç. Yəni ki, Aleksandr Şoriç da bu mövsüm yaxşı təsir bağışlayır. Mən deyəmdim ki, Bakının ən texnikalı futbolçularından biridir. Əsas oyunçularından biridir. Yəni oyunun çox hissəsi onun üzərində qurulur. Amma yəni, bu zədədən təzə sağalıb nə dərəcədə xeyir verə biləcək indi komandasına biraz şübhə altındadır. Çünki uzun müddətdir sahələrdən uzaqdaydı. Hər halda baxaq. Yəni düzlükləri qeyd elədi. Ön xəttdə Bakıda Winston Parks-dır. Parks çox güclü futbolçudur. Onu Xəzərlərin kənarından da xatırlayırıq. Elə Bakıda da öz oyunu ortalığa qoya bilib. Bütün ürünlər məncə daha çox Winston Parks-adır. Neftçi hücum eləyir. Və mən sözün düzü Chesnauskas-dan da çox şey gözləyirəm bu oyunda. Bəli, Neftçi hücum eləyir. Ruslan Abuşov. Top Ruslan Abuşovdadır. Mirusen Seydov. Denis Kruz. Ruslan Abuşov ötürdü yenə. Ruslan uzun ötürmək etdi. Rəşad Abdullayev istiqamətində top Rəşada çatacaqmı? Yox. Elşad Manafov topun qarşısına alır. Künc zərbəsi yerinə yetirəcək Neftçi komandası. Zərbəni Rəşad Abdullayev yerinə yetirəcək. Rəşad Abdullayev topu zərbə meydançasına göndərir, amma Elşad Manafov topu uzaqlaşdırır. Mirsen Seydov topu mərkəzə göndərir. Igor Mitreski, təcrübəli bir isim. Topu itirmir, yenidən Mirsen Seydova qaytardı. Amma biraz çox riskli hərəkət idi. Ünvansız bir ötürmə oldu. Kargo nə edəcək bu epizodda? Topu uzaqlaşdırmağa çalışır, amma az qala səhvə də yol verə bilərdi. Kovačević, irəliyə doğru, Koke, Xavier Junior. Juniorun qarşısını Ruslan Abuşov alır. Təmiz fəndlə. Qayda pozuntusu yoxdur. Mirsen Seydov. Rəşad Abdullayev ötürdü. Geriyə doğru. Rəhim Məlikov. Denis Kruz topu qəbul etdi. Denis sol cinaha baxır. Ruslan Əmircanov ötürmə verdi. Əmircanov bu oyunda sol cinahda yer alıb. Slavko Georgievski. Flavinho. Yenidən Slavko ötürdü. Mirsen Seydov. Bəli, topa sahib çıxdı. Bu epizodda baş hakim Əli Ərağayev əllə oyuna işarə elədi. Qayda pozuntusu var. Kim yerinə yetirəcək bu cərimə zərbəsini? Bir qədər uzaqdır məncə Aslan, elə deyilmi? Elədir. Rəşad hər zaman uzaqdan zərbələri Rəşad yerinə yetirir. İndi də görürük ki, o yaxınlaşdı topa. Amma bu dəfə sanki bir qədər çox uzaqdır. Yəni buradan qapıya vurar mı? Ki, qapıya zərbə vuracaq. Buradan qapıya vurar mı? Vurar. Niyə də vurmasın ki?
Rəşad Abdullayev hər halda bu mövsüm düzəlmiş toplar çox çətin olur qapçılar. Həm də Rəşad Abdullayev bu mövsüm kifayət qədər belə qollara imza atıb və onun növbəti zərbəsi olacaq. Rəşad Abdullayevin zərbəsi tirə dəyir. Çox təhlükəli bir episod. Rəşad Abdullayevin zərbəsi tirdən qayıtdı. Bir daha nümayiş etdirdi ki, belə zərbələrin ustasıdır. Uzaq məsafə onun üçün əngəl deyil və bu dəfə də onun zərbəsinə azacıq dəqiqlik çatmadı. Top tirə tuş gəldi. Aleksandr Şoleç, Koki, yenidən Şoleç. Bakı müdafiədən hücuma çıxmağa çalışır. Əksinə topu ötürəcəkmi? Bəli, ötürür, amma top ünvanına çatmadı. Ruslan Əmircanov bu öz mövqeyində dəqiq oynayır. Yaxşı oynadı Ruslan Əmircanov. Və Neftçi hal-hazırda tempi bir qədər aşağı salmağa çalışır məncə. Hər halda top özündə saxlamaqla buna nail ola bilər. Məncə artıq qapçılar belə zərbələrə hazır olmalıdır. Çünki Rəşadın dəfələrlə belə zərbələrini görmüşü və gözləmirdi. Sözün düzü qapçı da gözləmirdi bu zərbəni. Aslan, bax, artıq 7-ci dəqiqə gedir. Neftçi 2 dəfə artıq əlverişli fürsət qazanıb. Yəni, oyun pis başlamayıb əslində. Əlbəttə, yəni Neftçi indi ancaq o ilk dəqiqələrdən rəqibinin Bakının müdafiəsinin arxasına atılan toplarla hücum qurmağa çalışır. Fikir verirsə, artıq bu 3-cü, 4-cü dəfə idi. Yəni, 2 epizodda da yaxşı qol imkanı yaratdı. Bakı isə nisbətən İkisi götürmələrdən istifadə edib rəqibdə boşluqlar yaranmaq. Chesnowski sağ cinahda fəaldır, onun qarşısını Denis alır. Ümumiyyətlə, bu mövsüm Unibank Premier Ligasında bu komandalar 4 dəfə qarşılaşıblarsa, onlardan üçündə Neftçi qələbə qazanan tərəf olub. Yəni, Neftçinin bu mövsüm üstünlüyü var, amma mən sizə bax belə bir fikir söyləyim. Məncə, final oyunlarda favorit yoxdur. Final oyunda hər bir komanda favoritdir. Mən də onu demək istəyirdim ki, bu ələm heç bu rəqəmlər heç nə demək deyil. Çünki məhz bu oyuna kim daha hazırdırsa, bu oyunda da psixoloji durumun özü də böyük rol oynayır. Saşa Staminkovic çıxışda sanki səhvi yol verdi, topu ələ keçirə bilmədi. Bakının üçün bu çox təhlükəlidir. Zərbə vurulur. Müdafiəçilər topu uzaqlaşdıran Alyona Kokinin zərbəsi gol oldu. Gol oldu və 8-ci dəqiqədə Bakı klubu hesabda önə keçdi. Golun müəllifi Kokidir. Sevinc anları yaşanır. Bəli, ilk təhlükəli epizod idi. Neftçinin qapısında və Bakı öz şansını əldən vermədi. Koki bir zərbə ilə topu da ona göndərdi. 8-ci dəqiqə və 1-0 Bakı öndədir. Sevinc anlarını izləyirsiniz. Bakının ehtiyat skamyasının yaxınlığında böyük sevinc var. Azarkeşlər də sevinirlər. Elə ilk zərbə ilə Koki sevindirdi komandasını. Bir daha izləyək. Çox yaxşı bir hücum təşkil edirlər. Uzaqlaşdıra bilmirlər Neftçinin müdafiəçiləri topu. Koki bir zərbə ilə elə göndərdi ki, topu tora. Qapçı Slavinkoviçə yalnız izləməyə qaldı. Amma mən fikir verirsəniz, məncə azarkeşlərdən kimsə meydana yad cisimlərdən nəsə atıblar, partisəz edəliyiblər. Bəli, çox maraqlıdır ki, yəni ümumiyyətlə Bakının öz qolunu qeyd etdiyi meydanın hissəsi Neftçiyə aid bir tərəfdir. Neftçinin fanatları əyləşiblə səhv eləmirəm son sektorda. Yəqin ona görə belə bir xoşu gəlməz insident yaşanıb. Hər halda futbolda bu Avropa meydanlarında da belə olur. Kaşki futbol olsun, kaşki həyəcan olsun. Bu da futbolun bir gözəlliyidir. Bax, elə gözəlliklərdən biri də budur kadrda gördüyümüz anlardır. Park sayağa qalxıb, heç bir şey yoxdur. Sevincli anlardır. 8-ci dəqiqədə irəli keçdi Bakı klubu. Bakının ilk hücumu, tutarlı hücumu qolla nəticələndi. Artıq bundan sonra Neftçi hansı taktiki skemlə oynayacaq bir vaxta maraqlıdır mənim üçün. Yəqin ki, artıq 4-2 yox, 4-1 sisteminə keçəcəklər. Aslan, mən elə sənə sual vermək istəyirdim ki, artıq 8 dəqiqə arxada qalıb Bakı hücum qura bilmir, Bakı təhlükəli epizod yarada bilmir. Elə sual vermək istədiyim bir anda qol gəldi, çox maraqlı gəldi. Yəni, oyun təzə başlamışdı, Neftçi üstünlüyü üzərinə götürmüşdü. Yaranan bir imkandan isə Bakı çox məharətlə istifadə elədi. Burada hətta müdafiə xəttinin də səhvlərini qeyd eləmək lazımdır ki, zərbə meydançasının içində 6-7 Neftçinin müdafiəçisi olan bir yerdə Bakılı futbolçu qapıya zərbə vurdu. Yeri gəlmişəm, Bakının heyətində bu oyundan qabaq elə etkilər də var idi. Winston Parks'ın oyunda iştirakı sual altında idi. Şolç Xavier Junior'un da sədəsi var idi. Bundan başqa Şəhriyar Əliyevlə Lukas Mario Hormat cəzalı durumdadırlar. Yəni onlar heç cür oynaya bilməzlər. Elvin Əliyevlə Novruz Məmmədov da kiçik zədələri var. Hər halda Novruz Məmmədov 2-3 tur bundan öncə Bakı çox şikayətlənirdi ki, ən azı 4 futbolçusu zədəlidir. Amma yaxşıdır ki, final mərhələsində, final oyununa bu futbolçularını bərpa edə biliblər. Sadəcə olaraq nə dərəcədə xeyirli olacaq bu futbolçular, oyun göstərəcək.
Bəli, Bakı qovrandan sonra artıq hücuma keçib, yenə təhlükə sağ cinahdan gəlir. Görünür ki, komanda ilə sağ cinahda çıxış eləyən Chesnauskis isə çox ümid bəsləyir. Çünki bu futbolçu xüsusilə UEFA Premier Liqasının son turlarında çox parlaq çıxış eləyirdi, komandasına çox xeyir gətirdi. Ona görə də elə ümidləri bu futbolçuda, ona görə də məhz sağ cinahdan daha çox hücum təşkil edir. Out atış yerinə yetirilir. Cərimə meydançasında mübarizə Igor Mitreski topu uzaqlaşdırır. Küncdən zərbə. Bakının 200-dən zərbəsi. Chesnauskis yada saldıqca demək olar ki, yəni bu futbolçunun qol duyumu doğrudan da çox yaxşıdır. Yəni topun hara düşəcəyini, məcərmə meydançasında topun hara düşəcəyini belə çox yaxşı hiss eləyir. Künc zərbəsi yerinə yetirilir. Aleksandr Šoliç topun arxasındadır. Aleksandr Šoliç künc zərbəsi yerinə yetirir. Saşa Staminkoviç topu uzaqlaşdırdı. Hücum bitməyib. Amma hər halda məncə Neftçinin futbolçuları topu uzaqlaşdıra biləcəklər. Yox, alınmır. Winston Parks topu uğruna mübarizə apar. Məlum olur ki, Chesnauskis sağ cinaha. Aleksandr Šoliç topu qəbul etdi. Onun qarşısında Flavinho var. Flavinho adətən hücumda gördüyümüz futbolçu bu dəfə müdafiəyə xeyri oldu. Bu dəfə rəqibdən topu almağı bacardı ki, az hallarda biz yaradıcı futbolçulardan belə elementlər görürük. Amma bu dəfə belə oldu. İndi isə Kargbo sona qədər mübarizə aparır. Qayda pozuntusu. Kargbo Denisə qarşı qaydanı pozmuşdu. Hakimin qərarı doğruydu. Yəni Flavinho qeyd edeyim, yəni adətən biz onu... Mən də öyrəşmədiyimiz bir mövqədə də müdafiəyə çəkilib, rəqibdən aktiv şəkildə özdə top aldı, bəyənilsin. Qeyd eləmək istəyirəm ki, ümumiyyətlə, Ölkə Kubokunun oyunları 1992-ci ildən keçirilir və bu ilk dəfə bu titulu inşaatçı qazanmışdı. Müxtəlif komandalar bu titulu qazanmışdı, ən çox Neftçi 5 dəfə bu tituluna sahib çıxır. Neftçinin cümu, Slavko Georgievski, Slavçı topladı. Məncə zərbə vurmaq lazım. Slavko ötürmə verir, amma bir qədər gecikdi məncə, bir qədər gecikdi. Neftçinin heyətində zərbə vura biləcək futbolçuların sayı çoxdur və ona görə də zərbə meydançasının həndəvərindən qapıya zərbələr çox endirmək lazımdır ki, istəyinə layiq ola bilsinlər. Mitreski çox təcrübəli futbolçudur, bu episodda da təcrübəsi hesabına ötürmənin qarşısını ala bildi. Birisi Seyidov. Rəşad Abdullayev ötürdü. Rəşadın qarşısında Rəşad Manafov var, onu keçir, amma Kovačević Rəşadın qarşısını ala bilir. Rəşad Abdullayev Hüseyin Seyidov da hücumu davamlı axtarır. Bu dəfə də onun qarşısına olurlar. Bakı ümumiyyətlə müdafiədə çox diqqətli oynamağa çalışır. Boşluqlar vermək istəmir. Ən azı yəni oyun başlayanda 2 dəfə Neftçi artıq o boşluğu tapmışdı. Slavko Georgievski. Sol cinahı ötürdü. Flavinho. Bu futbolçu topu olanda çox təhlükəlidir. Flavinho nə edəcək? Flavinho mərkəzə doğru. Alınmır, onu geriyə sıxışdırırlar. Flavinho yəqin ki, geri ötürmə verəcək. Bakının oyuncuları bilir ki, Flavinho hər zaman cinahdan ortaya girib zərbə indirir. Ona görə də ən azı 2 futbolçu sığortalayır Flavinho-nu. Elşad Manazmov, gənc futbolçu. Rahil Məlik onun qarşısını aldı. Ona qarşı qayda pozisiyası var idi. Gənc olmağına baxmayaraq ilk dəqiqələrdə pis təsir bağışlamır müdafiəçi. Əliyar Ağayev öz etirazını bildirdi Igor Mitreskiyə. Daha doğrusu xəbərdarlıq elədi ki, növbəti belə aldılar. Yəqin ki, sarı vərəqə və ya digər qırmızı vərəqə ilə cəzalana bilər. Chesnauskis. Cınağa vermək lazım. Bəli. Düz eləyir. Cəmşid Məhrəmov ötürdü. Cəmşid bir toxunuşla irəliyə doğru, amma yox top tikisi yox. Ötürmək keyfiyyətsiz idi. Keyfiyyətsiz ötürmək idi. Topu özündə saxlayır Neftçinin futbolçuları. Deniz Rəşad Abdullayev ötürmək verdi. Yeri gəlmişkən Rəşadın potensialına çox inanırlar Neftçinin. Ona görə hər zaman ona doğru oynamağa çalışırlar. Rəşad da öz növbəsində çox sürətlidir. Yenə Rəşad Abdullayev top çata bilərdi onun qarşısında. Rəşad Manafov olur. Düşünürəm ki, oyun boyu bu cinahda Rəşad ilə Rəşadın mübarizəsinə çox şahid olacaq. Çünki Rəşad da doğrudan da təcrübəli bir futbolçudur. Və təcrübəsinin hesabına bu cinahdan təhlükələr yarana bilər. Aslan, səni bilmirəm, amma şəxsən mənim çox xoşuma gəlir Rəşad Manafov. İlk dəqiqələrdə yəni çox yaxşı təsir. Əlbəttə, yəni özünü itirməyib, final oyununa baxmayaraq bu qədər azarkeş önündə çox soyuqqanlı təsir bağışlayır. Bu da müdafiəsi üçün çox lazım olan bir keyfiyyətdir ki, yəni yüksək təzyiq altında belə öz soyuqqanlılığını itirməyəsən. Neftçi topu nəzarət edir, topu özündə saxlamağa çalışır. Ümumiyyətlə, ilk dəqiqələrdən sonra, bax, təxminən 15 dəqiqə arxada qalıb, üstünlüyü kimin tərəfinə verilmək olur? Təbii ki, Bakı qarşısına qoyduğu məqsədə çatıb qol vurub, amma... Əlbəttə, qoldan sonra Bakı bir balaca arxaya daha diqqətli oynamağa başlayıb, Neftçi isə daha çox top saxlamaqla məşğuldur. Flavinho, onun qarşısında Cəmşid Məhrəmov var. Flavinho bir neçə müdafiəçidən sıyrıldı, yerdə qaldı, qayda pozuntusu var idimi?
Əliyar Ağayev yox deyir. Amma hakim topun Neftçinin oyuncusunda olduğunu görüb oyunu davam etdirdi. Sanki avantaja buraxdı, amma ondan sonra da Ruslan Muşovun zərbəsi qeyri dəyərli oldu. Amma məncə Flavinyonun olduğu yerdən cərmə vursa, cərmə zərbəsi vursaydılar daha təhlükəli olardı. Daha təhlükəli olardı. Məncə də daha təhlükəli olardı. Nəzərə alaq ki, Neftçinin komandasında Rəşad kimi futbolçular var. Bu da real gol şansı sahibi olardı bunu. Bəli, qeyd etdim, Bakı 2 dəfə finallara qatılıb və hər ikisindən qalib ayrılıb. Ümumiyyətlə, Bakı son dəfə 2010-cu ildə Xəzər Lənkəranla qarşılaşmışdı. Bu oyunda 2-1 hesabı ilə qələbə qazanmışdı. Neftçi 5 dəfə kubok qazanıb ki, elə oyunlardan sən də oynamsan Neftçiyə qarşı. Neftçinin növbəti hücumu. Flavinyonun qarşısında cinahdalılar. Cəmşid Məhrəmov oyuna mübarizə aparır. Qayda pozuntusu varmı? Əliyar Ağayev nə deyir? Əliyar Ağayev küc zərbəsi göstərir. Yox, daha doğrusu deyəsən cərimə göstərir. Alt. Alt göstərir. Ümumiyyətlə, çox qarşılığı idi o, həmin o zonada. Dəqiq görmək olmadı nə baş verir ona. Amma bu ilk dəqiqələrdə mən nədənsə Aqildə gərginlik görülən Bakının qapısında o dirəyə dəyən topdan sonra artıq qapı xəttindən vurduğu toplar da bir balaca inamsız vurub çıxartdı topu. Rahim Məlikov zərbə vuracaqmı? Vurdu, amma çox qeyri dəqiq oldu onun zərbəsi. Top ki göydə idi və onu ram eləyib aşağı salınca artıq gecikmişdi. Neftçi bu mövsüm qeyd etdiyim kimi çempionluğunu rəsmiləşdirdi. Unibank Premier Liqasının qalibi oldu, ardıcıl 2 il. Və məhz elə bu oyuna hazırlıqdan danışmaq istəyərdim. Yəni çempion olan bir komandanı ikinci bir möhtəvər bir oyuna hazırlamaq çox çətindir. Və ona görə də yəni bir balaca futbolçular artıq rahatlaşmış kimidirlər. Amma Bakı isə sanki biraz qalibiyyətə at kimi görsənir bu oyunda. Bakıya qalibiyyət lazımdır, çünki bu komanda həmişə ideallar sırasında olub. Nəzərə alsaq, ötən mövsümdə titulsuz başlanılmışdı, bu dəfə eyni halı yaşamaq istəmir. Bu baxımdan Bakının büyük motivasiyası məncə çox güclüdür. Bu komanda elə ilk dəqiqələrdən də görür ki, çalışır ki, yəni öz üstünlüyünü artırsın. Özdə nəinki 11 meydanda olan 11 futbolçu belə bütün kollektiv şəkildə, bütün komanda üzvləri ilə bir yerdə hiss olunur ki, bu oyunda qələbə qazanmaq istəyirlər. Aslan, Bakının baş məşqçisi Novruz Əzimovu da qeyd eləməyə lazımdır. Ondan qabaq Starkov idi, bir qədər uğursuz nəticələr əldə eləyirdi. Amma Novruz Əzimovun gəlişindən sonra sanki komanda canlandı. Yəni, eyni futbolçulardı, amma oynadıqları oyun eyni deyil. Bir qədər sanki yüksəkliyi var bu komandada. Yəni, biz çempionatdakı oyunları da izləyərkən, biz Bakının oyununda oyuncularının pis olduğunu heç vaxt deməmişik. Sadəcə olaraq, nəsə çatışma, xırda bir nüans var ki, onu çatışmamağını qeyd eləyirdi. Yəqin ki, bu xırda nüans elə məhz Novruz müəllim olub ki, öz istəyi ilə, öz enerjisi ilə bu komandanı irəliyə doğru aparmağını ən azından nəsə çatışmayan olanı tapıb ki, bugün komanda bu oyunu nümayiş elətdirə bilir. Lazım olan da sözü komandaya deyə bilir. Kim nə deyirsə desin, necə olursa olsun, bu komandalar bizi Avrokuboklarda təmsil edəcəklər və bugün Bakı İstər Neftçi hansı biri qalib gəlsə fərq eləmir, çünki hər ikisi də artıq Avrokubokları təmin eləyiblər. Bu baxımdan bu oyun onlar üçün həm bir qədər rahatdır, o baxımdan ki, vəsiqələri var, amma Avrokuboklarına daha çətin sınav olacaq. Bu baxımdan komandalar öz gücləri də bilməlidirlər. Rahim Əlikov cərimə meydançasında ötürmə verəcək. Karqbo topu uzaqlaşdırır. Park Mitres ilə mübarizə aparır və bu mübarizədən Mitresi qalib ayrılır. Təkdir qabağda Parks. Təbii ki, Koki gərək ona dəstək olsun. İspan futbolçu böyük ümidlərlə gətirilib, amma hələ ki, ümidləri tam da unutmur. Fərid Quliyev. Neftçinin hücumunda da Fərid Quliyev sanki təkdir. Baxın, qarşıda ona dəstək yoxdur. Ona görə geriyə doğru oynayır. Yenə sağ cinah. Neftçinin demək olar, əksər hücumları sağ cinahdan qurulur ki, bu cinahda Rəşad Abdullayevin fəallığı diqqət çəkir. Rahil Məlikov. Yenə Rəşad Abdullayeva. Rəşad Abdullayev bir toxunuşla silah qonu istədi, irəliyə keçirsin, amma başa düşmədilər bir-birlərini. Rəşadın ötürməsi qeyri dəqiq oldu. Neftçidə bir balaca ruh düşkünlüyü görsənir. Hələ qoldan sonra özlərinə gəlməyirlər. Məhz belə anlarda komandada bir lider olmalıdır ki, komandanı ayıltsın və irəli doğru aparsın. Ümumiyyətlə, heyətin düzlüşünə baxanda Neftçidə, belə deyək də, playmaker xüsusiyyətlərini yerinə yetirən futbolçu bir o qədər görünmür. Hər halda Flavinho biraz cinayət keçirib, amma oyunu quran futbolçu yerinə yetirən yoxdur.
Her halde Flavinho'yu daha olur, çok. Epizodlar olur ki bazı futbolcular oyunu özlerine götürüp hansa bir pası verebilirler. Ama tam liderliği eleyen, playmakerliği eleyen bir futbolcu görsem mi? Daha çok ümitler Flavinho'ya da. Flavinho da gel etiraf edeyim ki Azerbaycan səviyyəsində, Azerbaycan çempionatında çok güclü oyunculardan biridir. Brazilya'da oynayarken de onun gözü var. Razıyam ama hal-hazırdaki mövqeyi onun o liderliği özlerine götürmeye yol vermiyor. Çünkü gördüğü kimi indi de sol kənar dinar yarım müdafiəsində yer alıb. Aslan, UEFA Premier Liqasının demək olar 99% oyunlarını izlədiyinə görə deyə bilərəm ki, adətən elə Flavinho bu cinahtı yer alır. Sadəcə top ona bu oyunda sanki gec-gec gəlir. Daha çox Santra'nın üstünlüyü verirlər. Bu lider futbolçular nə zaman ortaya çıxırlar? Top olmayanda artıq özü meydanın ortasına girib topu istəyir və nəsə yaratmağa çalışırlar. Amma indi hal-hazırda Flavinho biraz pasiv görürəm. Rəşad Abdullayev qapıya doğru baxır. Rəşad vuracağını yox. Cinah oynuyor və Flavinho. Görək bu episodda Flavinho ne edəcək. Qarşısında Chesnauskis var. Geriyə doğru Rəşad Abdullayev topu qəbul etdi. Ruslan Əmircanov. Bu dəqiqələrdə biraz Rəşad fəallaşıb ki, oyunu öz üzərinə götürmək istəyib. Fikir vermişsə, bəyəqlərin cınağı sağ cınağdaydı. İndi isə artıq ortaya girib top istəyib. Koke. Bir Hüseyin Seyidov qaydanı pozur. Biraz texniki foluydu. Çünki rəqib əks hücumda yaxalaya bilərdi Neftçi komandasını və düşünürəm ki, düzgün olaraq texniki bir foul yerinə yetirdi Seyid. Mən bax arxada qalan 22 dəqiqə ərzində çox maraqlı bir elementi nəzər salaram. Hər iki komanda öz sağ cinahından daha çox istifadə eləyir. Çox maraqlı, bilmirəm təsadüfdən nədir, amma sanki Bakıda daha çox sağ cinahla oynamağa üstünlük verir Neftçidə. Mitreski bu dəfə də Denis bu dəfə də Parksın qarşısını alır. Slavko. Slavko. Slavko topladı. Slavko ötürmə verdi. Slavko ötürməsi alınmadı. Bir hücum necə davam etdirəcək? Yəqin ki, əksinə verilməli top. Hüseyin Seyidov. Ruslan Əmircanov. Hüseyin Seyidov. Rəşad Malakov ötürmənin qarşısını alır, amma fikir verdinsə Flavinho artıq sağ cinahdadır. Rəşad Abdullayev ilə yerlərini dəyişiblər. Bəli. Igor Mitreski. Flavinho. Slavko topu itirir. Yani sadə bir epizodda itirdi özü topu. Belə epizodlarda top ikisinə yol verməyə qəti olmaz. Chesnauskis. Yüksək sürəti var amma məncə keçə bilməzdi. Bəli. Topu özündən çox irəli atdı. Igor Mitreski. Hörmətli izləyicilər, qarşılaşmada 24-cü dəqiqədir. Bakı irəlidədir 1-0. Slavko. Oyunun tempi bir qədər aşağı düşüb bu dəqiqələrdə. Fikir verirsənsə Bakı bir balaca kompakt şəkildə artıq müdafiə olunmağa başlayıb. Neftçi isə hücum eləyərkən belə çox genişlənir. Fərid Quliyev. Fərid Quliyevin zərbəsi yandan keçdi. Ümumiyyətlə qapıya zərbə vurmaq lazımdır. Düz daha dəqiq vurmaq lazımdır amma belə oyun belə axarı varsa, əgər qapıya yaxınlaşa bilmirsənsə, uzaq məsafədən zərbələri də üstünlük edir. Əlbəttə ki, ən azından şansın artır ki, qol vura biləsən. Oyundan kənar vəziyyət. Rəşad Abdullayev oyundan kənar vəziyyətdədir. Bir halda ki, qapıya zərbə vurmasan, əlbəttə ki, qol haqqında da düşünməyə dəyməz. Avrokubokları düşünən Neftçi artıq iki transfer reallaşdırıb qeyd edeyim. Qarabağ klubundan Rəşad Sadiqov heyətinə qatıb Ağdaralar və eyni zamanda Xəzər Lənkəranda çıxışlarla tanınan Julius Mobayda Neftçinin heyətində də artıq. Mənə elə gəlir ki, Rəşadın qatqısı Neftçiyə böyük olacaq və məhz bu liderlik keyfiyyəti də meydanın mərkəzində Rəşad öz üzərinə götürə bilər. Rahil Məlikov topu qəbul etdi. Rahildən uzun ötürmək çıxınağa biraz bir qədər ünvansız oldu. Koke. Ruslan Abuşov topu ələ keçirir. Abuşov millimizin, ne deyərim, nəinki millimizin, ümumiyyətlə Azərbaycan futbolunun ən tanınmış isimlərindən biri daha hazırda. Çox böyük perspektiv vəd edir. Neftçinin kapitanı Rahil Məlikov indi görürsünüz onu. Ötürməsini verdi, amma yox, Flavinho topa çatmadı. Aqil Məmmədov. Vaxtında çıxdı. Aqil Məmmədov yerindədir. Sözün düzü bu oyunda mən Ruslanı arka xəttdə gözləyirdim. Hər zaman olduğu kimi Deniz qanad yarım müdafiəçisi rolunda çıxış edirdi. Ruslan isə müdafiədə. Amma bu oyunda nəzər tərsinə qoyublar onları.
Ola bilər, ümumiyyətlə, Berti Fox əksər hallarda ruslanmış olur, dayaq yarım müdafiəçinin çıxış edir. O da nədən irəli gəlir? Futbolçunun texnikası çox yüksəkdir. Uzun ötürmələri də var. İkinci pas vermə qabiliyyəti yaxşıdır. Bəli, ona görə də məncə bəzi hallarda ondan dayaq yarım müdafiəçisi kimi də istifadə eləmək istəyirlər. Və bu oyunda da belədir. Safir Görges də çox şükür meydanın mərkəzində. Çox gözəl bir ötürmə vermişdir əslində. Fikri yaxşıdır. Sadəcə bir qədər topa çata bilmədi Fərid Quliyev. Winston Parks topa çatmadı. Deniz Hüseyin Seyidov. Təhlükəli ola bilərdi. Vitreski çox təcrübəli futbolçudur. Ümumiyyətlə, bu hücumun qarşısında çox yaxşı aldı Neftçi. Demək olar 4-5 ötürmə ilə müdafiədən hücuma çıxdılar. Çox sürətlə irəliləyirlər. Flavinho, sol cinahda top Flavinho'dadır. Flavinho nə edəcək? Zərbə vurmağına imkan vermirlər. Koke top ələ keçirə biləcəyimi? Yox, Deniz onu qarşısına alır. Burada nə baş verdi? Hakim qayda pozuntusu qeydə aldı. Kokeyə qarşı qayda pozuntusu var idi. Deniz qaydanı pozmuşdu. Fikir verirsənsə, əmin artıq Flavinho'nun ortaya girib zərbə vurmağını Bakı komandası artıq yəni əvvəlcədən oyunu oxuyub bilirlər ki, ortaya girib zərbə vuracaq və 2-3 futbolçu ilə belə onu sığortalayırlar. Ümumiyyətlə, hər iki komandada təhlükəli futbolçular kifayət qədərdir. Ona görə də müdafiəçilərin üstündə də böyük bir individual şəkildə çox yaxşı texnikalı futbolçular var hər iki komandanın heyətində. Düzü, Parks bugün bir o qədər görünmür. Hər halda biz ondan daha fəal oyunu öyrəşmişik. Biz qeyd elədik ki, Šolić zədədən sonradır. Onu da demək lazımdır ki, Parks da zədədən sonra oyuna çıxıb. Möhtəşəm gol! Möhtəşəm gol! Yəni, bu qola başqa ad vermək olmaz. İnanın, Aslan danışarkən də mən diqqətlə topa baxırdım və sanki inanmağım gəlmirdi ki, top qapıya gedər. Düz 9-luğa yer, düz 9-luğa. Müthiş bir gol. Javier Junior əla bir zərbə yerinə yetirdi. Bir daha baxın, əla vurdu və bu möhtəşəm zərbədən sonra hesab 2-0 oldu. Məncə, Samikov üçün də səhvi var idi bu epizodda ki, bir addım belə qabaqdaydı o. Möhtəşəm bir gol. Bakı artıq hesabı, üstünlüyünü 2 topa çatdırdı. 28-ci dəqiqədə Bakı 2-0 irəliyə keçdi. Javier Juniordan inanılmaz möhtəşəm bir gol gəldi. Bəli, inanmaq olmurdu ki, Javier Junior ümumiyyətlə qapıya zərbə vurar. Bir qədər sakit təzdə sanki vurdu. Özünə inanırdı, arxain idi və onun elə bu arxainlığı da qolla nəticələndi. Məncə, Neftçi artıq taktiki skemində dəyişikliyə əl atmalıdır. Çünki 2-0 uduzursan və ən azından ikinci hücumçunu da buraxmaq lazımdır. Aslan, ümumiyyətlə vurulan qollara fikir versək, yəni qapıcı nə edə bilərdi? Hər iki qolda yüksək ustalığı var. Yəni elə zərbələr endirilir ki, qapıda... Birinci qolda tam razıyam, amma ikinci qolla qismən səninlə razı eləm, çünki Stamikovic biraz irəli çıxmışdı. Amma zərbə də gözəl idi, razılar. Söz yox. Gözlənilməyən bir nəticənin görür, Neftçi şokdadır, artıq birinci hissədə ki, top hesabı ilə geriyə düşməyi planlaşdırmırdı Neftçi, gözləmirdi Neftçi. Məncə bu 2-0 Bakı komandasının taktiki gedişindən irəli gəldi, çünki keyfiyyətli müdafiə olub, sıx müdafiə olub, əks hücumda öz xoşbəxtliyini axtarırdılar ki, bu da 2 qolla nəticələndi. 2 zərbə və 2 qol. Bəli. Futbolda belə şeylər də olur. Yəni, oyunun üstün tərəfi Neftçi idi, hücumlar qurmağa çalışırdı, amma 2 zərbə, 2 keyfiyyətli zərbə və 2-0 öndəsən. Neftçi yəqin ki, artıq hücuma atılacaq. Başqa yol da yoxdur. Amma hücuma atılmaq deyəndə, yəni, nəyəsə dəyişmək lazımdır. Ən azından hücumda, indi biz görürük ki, Fərid Quliyev çox tək qalır hücumda. Yəni, ona dəstək azdır. Cınaqlardan nəyəsə çalışırlar, eləsinlər, amma o da kifayət eləmir. Ruslan Abışovun baş zərbəsi üstdən keçdi. Kifayət qədər təhlükəli bir zərbə idi. Bəli, ekranlarda görürsünüz. Javier Juniorun möhtəşəm qolunu dəfələrlə göstərirlər. Çünki bu qol həqiqətən də təqdirə layiq idi, alqışa layiq idi. Junior gözəl bir qola imza atdı. Məncə bu, kubok turnirinin ən yaxşı qolu sayıla bilər. Məncə də sayıla bilər. 2-0 Bakı irəlidədi. Son dəfə 2010-cu ildə bu kuboku qazanan Bakı 2 il sonra da bu kuboku qazanmağa yaxındır. Düz dələ irəlidə kifayət qədər vaxt var.
Ama her halde ki top üstünlüğü birinci hissede çok büyük bir göstericidir. Elbette ki, hem de üstelik Bakı komandası için de çok büyük şanslar yaranacak. İndiki Neftçi iri güvveyle hücuma atılmalıdır. Ve Bakının da tərkibində gördüğünüz kimi texnikalı, təcrübəli futbolçular var ki, bu boşluqdan istifadə edə bilərlər. Flavinho, Slavko. Slavko topu sağcınağa göndərir. Rahil Məlikov. Rahil Məlikov, Mirsəyin Seydov ötürmə verdi. Mirsəyin Seydov. Bəli, onun ötürməsində dəyiliyi çatmadı. Fərid Quliyev bir qədər də topa yaxınlaşa bilsəydi, ayağını irəli atsaydı, bəlkə də hesab dəyişərdi. Fikir verəm, əmin, ötürmə zamanı cərimə meydançasının içində cəmi bir Neftçinin futbolçusu var idi. Yəni elə başa düşürəm ki, Fərid Quliyevə dəstək lazımdır. Əlbəttə ki, yəni ən azından orta xəttdən həm Slavkosu olsun, həm Mirsəyin olsun, ən azından ona yaxınlaşmalılar ki, qaydan topları götürüb ikinci dalğa ilə ikinci hücum eləyə bilsinlər. Hər halda Böyük Ağacıyev yəqin ki, bu dəqiqələrdə biz dediklərimizdən daha öndə gedənləri fikirləşir. Çünki komandasına kömək etməlidir, hər bir məşqçi belə vəziyyətdə oyuna müdaxilə etməlidir, müdaxilə etməyə bacarmalıdır. Çünki artıq nəyəsə dəyişmək lazımdır. Bu gedişlə Neftçi hesabı dəyişə biləcəyimi, bəlkə hə, bəlkə yox, amma görünən olur ki, bu dəqiqələrdə Neftçi rəqibi qapısı önündə. Ən azından gecikməmək lazımdır, vaxtında eləmək lazımdır dəyişikliyi. Yəni, ilk dəqiqələrdə çox fəal idi Neftçi, amma razılaş ki, birinci qoldan sonra artıq Neftçi rəqib qapısına təhlükə yaranmağa çətinlik çəkir. Flavinho, onun ötürməsi, Fərid Quliyev yenidən ötürdü, Slavko, sağ cinaha, Rəşad Abdullayev, Rəşad qapıya doğru baxır. Rahil Məlikov ötürdü, Rahil topu cərimə meydançasına göndərir, Slavkonun baş zərbəsi dəqiq olmadı. Slavkonun yerində Ruslan olsaydı, nəyəsə ümid eləmək olardı, doğrudan da bu futbolçu başla oyunda heç də ən yaxşılardan deyil. Bəli, bir daha bu epizodu izləyirsiniz. Rəşad Abdullayev, Rahil Məlikov ötürdü. Rahil bir toxunuşla topu cərimə meydançasına göndərir, amma Slavkonun baş zərbəsi qeyri dəqiq olur. Bəli, qapıcı da Aqildə gərginlik hiss olunur. Fikir verirsənsə, təbii ki, o da gənc bir qapıcıdır və final təcrübəsi görünür ki, yoxdur. Aslan, ümumiyyətlə, bu mövsüm belə baxsa statistikasında da Aqil meydanda elə də çox olmuyor. Xavier Junior növbəti zərbəsi yox, bu dəfə qol olmayacaq hər halda. Artıq o qolun dadını hiss eləyiblər Bakı futbolçuları. Bəli, hiss eləyiblər ki, istənilən zərbə qapıya doğru gedə bilər. Elşad Malakovdan möhtəşəm oyun. Topu rəqibindən alır. Elşad nə edəcək geriyə doğru? Şoleç topu qəbul etdi. Bəli, Elşad Malakov bu dəqiqələrdə kifayət qədər xoş təsir bağışlayır. Şoleç əla bir fənd işlətdi. Şoleç onun qarşısına alırlar. Hər halda Rahil Məlikov topu ələ keçirdi. Qarşısında bir neçə futbolçu var. Geriyə doğru oynadı Ruslan Emircanov. Topu qəbul etdi. Oyun belə davam etsə, bu oyun Elşadın benefisi də demək olar. Çünki doğrudan da bu dəqiqələrə kimi əla təsir bağışlayır və hələlik ki, heç bir səhvi yoxdur. Nə mövqe səhvi var, nə texniki səhvi. Və nəzərə alsaq ki, Neftçi sağ cinahdan çox yüklənir. Bu baxımdan da məncə Elşad. Həm də qarşısında təcrübəli bir futbolçu Rəşada qarşı oynayır və buna baxmayaraq da hələ ki, səhvə yol verməyir. Kovacevic ötürmənin qarşısına alır. Ümumiyyətlə, Novruz Əzmova bravo ki, belə bir maçda, belə bir futbolçunu heyətə qoyub. Əlbəttə ki, o biraz risk idi, amma Azərbaycan futbolu adına yəqin ki, bu futbolçunu meydana bıraxıb. Mənim Bakı heyətində çox simpatiya bəslədiyim bir futbolçu var, bu Rəhman Hacıyevdir. Onu ümumiyyətlə bu mövsüm tapılmış adlandıram. Ümid edirəm ki, qarşıdakı dəqiqələrdə o da meydanda olacaq. Hal-hazırda Parks yerinə qalıb. Mənə elə gəlir ki, Parks oyunu davam etdirə bilməyəcək. Topu çıxarır Neftçinin futbolçuları. Parks, bəli, oyundan qabaq qeyd etdi ki, zədəsi var idi onun. Bugün meydana çıxacağı da bir sual altındaydı. Elə meydanda olduğu dəqiqələrdə də o qədər fəal deyil. Ola bilər ki, zədəsini ciddidir. Bilirsən, əmin, mənim şəxsi fikrimdir. Yəni, zədədən sonra belə gərgin oyunlara, yəni, oyunun əvvəlindən girmək məncə düzgün deyildi. Çünki, yəni, özün bilirsən ki, oyunun gərginliyi nə dərəcədədir və oyuncular özlərini 100% meydanda qoyurlar və belə olan halda da zədədən əgər tam sağalmamısansa, əzələ hazır deyilsə, artıq ikinci bir zədə alırsan və bu daha uzun müddətli gedir. Sən bunu sən məndən daha yaxşı bilərsən, amma belə bir psixoloji amil də var ki, futbolcu məşqçiyə yaxınlaşır və deyir ki, mən oynamaq istəyirəm, özümdə o gücü hiss eləyirəm, oynayaraq xeyir verərəm. Təbii ki, mən oynayan zamanlar da, yəni mən özüm də elə olmuşam, elə demişəm ki, oynamaq istəyirəm, amma yəni bir reallıq var ki, oyuna çıxarkən, əlbəttə, yəni 100% oynaya bilməyəcəksənsə,
bu komandanın ziyanına gəlir. Yəni indi gördüyümüz kimi də. Mən bax belə bir ifadə bildirmək istəyirəm. O biz bildirdik ki, bəli, final oyunlarında statistika o qədər də önəmli deyil, favorit olmur. Ümumiyyətlə məşhur ədiblərdən biri Mark Twain belə bir aforizm bildirib ki, həyatda üç cür yalan var: yalan, ağ yalan və statistika. Deməli, aslında eşitmişdin, yox? Tam razıyam. Amma statistika hərdən özü doğrudur. Məsəl üçün Çempionlar Liqasının son oyunlarından birində Chelsea ilə Barcelona üzə gələndə belə bir statistika qeyd etdilər ki, Messi 8 oyunda Chelsea-yə gol vura bilmir və penaltiyə yaxınlaşdı. Düşündüm ki, bu dəfə artıq bu qarşısını alacaq, yəni bu xoş gəlməyən statistika, amma alınmadı, statistika özünü doğrultdu. Yəni, ümumilikdə məşqçilikdə belə bir deyim var ki, statistika, rəqəmlər heç də futbolun dəqiqliyi deyil. Sadəcə olaraq bu məşqçilər üçün bir üsul ola bilər ki, bir komandanın statistikasına baxıb onun müdafiəsini və hücumunu analiz eləmək üçün bir üsuldur. Neftçi meydanda nəyisə dəyişməlidir, çünki artıq 2 top hesabı ilə geridədir. Nə dəyişəcək? Böyük Acif herhalde öz fikirlərini bildirəcək fasilə. Amma bu dəqiqələrdə Bakı çox arxaya oturub. Fikir verirsənsə, Koki belə cərimə meydançasının düz başına kimi gəlib. Slavko Georgievski, Slavko zərbə vura biləcəkmi? Yox, ötürmə verdi. Fərid Quliyevin zərbəsi üstdən keçdi. Fərid Quliyev. Alqışlamaq lazımdır Fəridə, çünki 3 rəqibinə baxmayaraq, yəni 3 rəqib onu əhatə arasındaydı. İmkan tapıb fırlanıb qapıya da zərbə vura bildi. Yəni hücumçunun üstünlüyü olmalıdır ki, hər bir epizodda imkan tapsın, fürsət tapsın, qapıya zərbə endirsin. Ümumiyyətlə hücumçu həmişə qapıya yönəlik olmalıdır. Hər bir xırda bir elementdən istifadə edib qapıya zərbə vurmağa çalışmalıdır ki, Fərid Quliyev artıq bu oyunda səhv eləmirsə ikinci dəfədir təhlükəli zərbə endirir. Bəli, məhz Fəridi də Bahadırdan ayıran onun bu keyfiyyətidir ki, Fərid daha çox cərimə meydançasının içində rəqibin bol olduğu yerdə kiçik bir məkanda nəyisə fikirləşib test tapa bilir. Amma Bahadır isə daha çox rəqibin müdafiəsini pressing altında saxlayan, daha çox fiziki qüvvəsinə güvənən bir futbolçudur. Amma məncə Bakının bugün Bahadıra çox ehtiyacı var, çünki futbolçu 16 qola imza atmışdı. Bu mövsüm, ötən mövsümdə kifayət qədər çox qol vururdu. Komanda vuran ayaqdır bir sözlə, bugün ona ehtiyac var. Yəqin ki, mən elə düşünürəm, ikinci hissədə onu meydanda görə biləcək. Məncə Bahadurla Fərid ikilisi ilə çıxış eləsə daha effektiv ola bilərdi. Çünki bir tərəfdən pressing eləyən Bahadur, digər tərəfdən isə texnikalı Fərid Quliyev. Yəni bu ikisinin tendemi daha keyfiyyətli ola bilərdi. Yəqin ki, elə də olacaq. Çünki əgər birinci hissə sonuna qədər hesab dəyişməsə, Neftçi fərqi azalda bilməsə, ikinci hissədə var gücünü ortaya qoymalıdır. Bütün fürsətlərdən istifadə eləməlidir. Fərid Quliyev yerdə qalsa da topu özündə çox yaxşı saxlaya bildi. Amma sonunda təbii ki, itirdi, amma əhsən Fərid Quliyev bu epizodda sona qədər mübarizə apardı. Bu futbolçu da bu mövsüm çox az oyunlarda iştirak edib Fərid Quliyev, amma hər halda təcrübəsindən oyun təcrübəsi yox, azdır bu çempionat. Slavko sol cinah ötürmə verdi. Ruslan Əmircanov topu saxlaya bilmədi. Pis saxladı, pis. Pis saxladı. Ona görə də bir qədər cinaha sıxışdırdılar onu. Orada da topu sinə oldu. Hücumun davamı gəlmədi artıq orada. Ruslan Abuşov topu cərimə meydançasına göndərir. Denis Ivanovs topu uzaqlaşdırdı. Koke. Yenidən Ruslan Abuşov. Yaşad Abdullayev, Mir Hüseyin Seyidov. Rahil Məlikov ötürmə verdi. Rahil topu cərimə meydançasına göndərdi. Baş dərbəsi qapıdan aralı keçdi. Fərid Quliyev yenə diqqət mərkəzinə düşdü. Pis təsir bağışlamır bu dəqiqələrə kimi Fərid Quliyev, amma Neftçi düşünürəm ki, oyunun axarını dəyişməkdən ötürü ən azından ikinci hissəyə kimi bir qol vurmalıdır ki, ümidləri doğruda bilsin. Yoxsa yəni ikinci hissəyə də 2-0 hesabı ilə getsələr, başlasalar, onda Neftçi üçün çox çətin olacaq. Neftçinin hücumunda ən qaynar nöqtələrdə Fərid Quliyev var, amma ona bir qədər dəyiliyi çatmır bu epizodlarda. Həm dəqiqlik, həm də dəstək. Aleksandr Şoliç. Qarşısında Rahil Məlikov var. Geriyə ötürdü. Kovacevic topu özündə saxlaya bildi. Rəşad Manofov. Uzun ötürmə verildi. Parks. Şoliç. Koke. Deniz topu aldı. Koke pressing etdi. Koke topladı. Sol cinaha doğru. Parks. Nə edəcək Parks? Qapıya vuracaq yoxsa ötürmə verəcək? Ötürmə verdi. Koki'dan anlaşılmaz bir hərəkət. Cəmşid Məhərramovun zərbəsi müdafiəçiyə dəyir, istiqamətini dəyişir, amma qapıya tərəf getmir. Hər halda küç zərbəsi qazandırdı komandasına. 5-6 dəqiqə Neftçi uzun müddətli hücum qurmağa çalışır, hücum eləyir. Bu dəqiqələrdə Bakı heç bir hücum etmir. Birdən-birə etdiyi hücumdan isə çox təhlükəli alınır. Və Parksın oyununda da bir balaca ləngli hiss eləyirəm.
Diyas əzədədən sonra artık əvvəlki formasında deyil. Kür zərbəsi yerinə yetirildi. Bəli, statistikaya baxırıq ki, komandaların hər biri iki dəfə kür zərbəsi yerinə yetirib. Neftçi müdafiədən hücuma sürətlə keçir. Flavinho ötürmə verdi. Fərid Quliyev nə edəcək? Fərid Quliyev qarşısında iki futbolçu var. Fərid ötürməsi alınmır, onun qarşısına alırlar. Kisnauskis. Bakı bütün qüvvə ilə geriyə qayıdır. Bakının qələbə qazanmaq üçün yəni oyunu doğrudan da ümid vericidir. Aleksandr Soric. Elşan Manov hücuma qoşulur. Elşan. Topu Kokiyə bıraxdı. Hər halda daha təcrübəli Kokiyənin ixtiyarına bıraxdı hücumun davamını. Kovacevic, Xavier Junior, Sajnaha, Chisnauskis. O istiqamətdə olmalıydı amma Parks sonra çəkilir. Parks. Chisnauskis. Yenidən Parks. Yenə Chisnauskis. Artıq dəyişmək lazımdır oyuncunu alın. Cəmşid Məhərramov. Geriyə doğru Kovacevic, Ivanovs. Hücumun axarını sanki dəyişmək lazımdır. O cinahda artıq hər halda hücumu davam elətdirə bildilər. Parks, Xavier Junior bu dəfə zərbə olacaqmı? Yox, Kokiyə bıraxdı. Solic. Solic. Xavier Junior sona qədər mübarizə aparır. Bax, Bakının futbolçularında bugün bəyəndiyim elementlərdən biri sona qədər mübarizə aparmalardır. Flavinho. Flavinho mərkəzdədir. Nə edəcək Flavinho? Rəşad Abdullayev. Rəşad ötürdü. Və müdafiəçilər son anda topu uzaqlaşdırmağa nail oldular. Cəmşid Məhərramov topu uzaqlaşdıran insan oldu. Yəni Cəmşid olmasaydı artıq yəni gol demək olardı. Slavko. Ruslan Abuşov. Rəşad Abdullayev. Rəşad qapıya vuracaqmı? İmkan vermirlər. Flavinho. Hakikaten çok sık oynuyor Bakının futbolcuları müdafiədə bu dəqiqələrdə. Flavinho. Qayda pozuntusu yoxdur. Hakim davam işarəsi verdi. Parks. Aleksandr Solic. Yenidən Parks topu qəbul edir. Sajnaha doğru. Cəmşid Məhərramov hücumu davam etdirəcək. Önü boşdur. Bir qədər gedə bilərmi? Uzun ötürmə verir. Oyundan kənar vəziyyət. Chisnauskis oyundan kənar vəziyyətdədir. Tələsdi bir balaca Chisnauskis. Bəncə Neftçinin heyətində dayaq yarım müdafiəçi mövqeyində bir balca səhvlik çatışmır. Futbolçular topu almağa çalışarkən belə çox ayaqlarını çox yumuşaq qoyurlar və bundan da Bakı məharət istifadə edir. İkili mübarizələrin çoxsunu Bakının komandası, Bakının oyuncuları udurlar. Aslan növbəti dəfə eyni hal yaşandı. Bakının futbolçuları çox sıx müdafiə olunduqları hesabına topu ələ keçirdilər və əks hücum qururlar bu dəqiqələrdə. Slavko. Rəşad Abdullayev. Birinci sən axırına yaxın artıq meydanın mərkəzi görsəmir. Boşluqlar olur meydanın mərkəzində. Ya hücumda olurlar, ya müdafiədə. Bax, fikir ver. Bakının 8 futbolçusu onların qarşısında yalnız 3 Neftçinin futbolçusu var ki, bu da onlara çətinlik yaradır. Bəli, Bakı bugün müdafiədə çox sıx oynayır, çox yaxşı oynayır. Kompakt oynayırlar, boşluq vermirlər. Elə bunun hesabına da rəqib onların qapısı önündə təhlük yaratmağa da çətinlik çəkir. Xavier Junior. Yaxşı texnikası var bu futbolçunun. Solic. Xavier Junior. Yenidən Solic. Sol cinahla Solic irəliyir. Onun qarşısında Rahil Məlikov var. Solic. Gəlin meydançasına daxil olacaqmı? Ötürmə verdi. Solic vurdu. Və Stamenkovic topu qaytardı. Fikir verin. Meydanın mərkəzindən Solic'lə Junior paslaşa-paslaşa ötürmə verə-verə bir-birlərinə gəldilər. Hücumu hara qədər davam elətdirdilər və sonda Solic'in zərbəsini Saşa Stamenkovic qaytardı. Amma iki nəfərə gör necə hücum qura bildi bu futbolçular. Meydanın mərkəzində artıq onları sərt qarşılamaq lazım idi ki, Neftçinin orta sahədəki oyuncuları bunu etmirdilər. Və bu arada Stamenkovic'i də alqışlamaq lazımdır ki, Solic çox hiləgərcəsinə uzaq küncü göstərib, yaxın küncə zərbə indirdi. Yenə Solic. Solic. Yəni ikili mübarizələrə fikir verirsənsə görürsən Bakının oyuncuları necə sərt qoyurlar ayaqlarını bu mübarizələrdə. Ümumiyyətlə çox bəyəndim bu hücumu. İki nəfərə Neftçinin bütün müdafiəsini yardılar.
Yəni iki texnikalı futbolçu düzgün anlaşma hesabına, düzgün ötürmə vermə hesabına çox əslində çox sadə elementi yerinə yetirdilər, amma bununla belə iki nəfərə bütün müdafiəni belə ala salmaq məncə. Mənə görə bu futbol təbii ki bu iki futbolçu çox texnikalı futbolçudur, amma mənə görə Neftçi böyük səhvlərə yol verir. Təbii ki biri səhv etməsə digəri istədiyinə nail ola bilməz, belə bir reallıq var. Futbol həm də səhvlər oynayır deyə belə. Bəli, birinci hissə artıq sona çatmaq üzrədir. 2 dəqiqə artırıb birinci hissəyə baş hakim. Rahim Əlikov yerində qaldı, hakim qayda pozisiyası qeydə alır. Birinci hissədə son ümidləri ola bilər bu dərmə zərbəsi Neftçi komandası. Bax, Neftçi bu qolu vursa psixoloji cəhətdən fasiləyə daha üstün yollanacaq. Bax ki, əksinə psixoloji cəhətdən biraz sanki pis olacaq, amma qol vura bilməsə Neftçi ikincisi də çox çətin olacaq. Çünki Bakı o üstünlüyü dərk eləyib, bir 14-15 dəqiqəli fasilədə onu daha çox dərk eləyib, daha üstün motivasiyada çıxacaq ikinci hissəyə. Topun arxasında Mirhüseyn Seyidov var. Neftçi hamılıqla cərimə meydan taşı içində döndü. Mirhüseyn Seyidov cərimə zərbəsini yerinə yetirdi, amma alınmadı. Təcrübəsizlikdəndir yəqin ki, yəni belə epizodlarda artıq tam olaraq 100% konsentrasiyalı olub topu yaxşı qaldırmaq lazım idi. Daha çox uzaq küncə məncə toplanmamalı lazım, nəinki yaxın küncə. Ən azından mübarizə olan bir zonaya ki, bəlkə müdafiəçinin özünə də dəyib qapıya gedə bilərdi. Bəli, birinci hissə sona çatmaq üzrədir. Bakı 2 top fərqi ilə irəlidədir. Birinci hissədə Bakı rəqibin qapısından 2 top keçirməyə nail oldu. Oyunun əvvəlində Koki, ardınca isə Junior gözəl bir qola imza atdı və budur. Fit çalındı, komanda fasiləyə yollanır hörmətli tamaşaçılar. Və təxminən 12-14 dəqiqədən sonra bizim yayımımız davam eləyəcək. Siz də istirahat edin və 12-14 dəqiqədən sonra yenidən bizlə yayımıza baxarsınız. Bakı həqiqətən də gözəl qollara imza atdı. Mitrevskini də burada qeyd eləmək lazımdır ki, oyunçu topu qəbul elədiyi zaman üstünə hücum eləmədi. Və ikinci hissə başladı. Neftçi hesabda geridədir. 2 topun fərqini çıxmalıdır ki, heç olmasa oyunu uzatma dəqiqələrə apara bilsin. Amma bir şərtdə ki, öz qapısında qol görməsin. Alınacaq mı, alınmayacaq mı, bunu yaxın 45 dəqiqədə görə biləcək. Cavid İmamverdiyev, bəli artıq qeyd etdim, ümumiyyətlə çox yaxşı futbolçudur. Bəlkə də playmaker xüsusiyyətlərinə görə Azərbaycanda ən öndə gedən potensialı olan futbolçulardan biridir. Sadəcə o potensialı açmaq lazımdır ki, bunu reallaşdıra, gerçəkləşdirə bilsə, futbolçu Azərbaycan futboluna çox böyük xeyirlər verəcək. Bugün nə edəcək? Bax, buna baxmaq lazımdır. Neftçi başlayır, tutmaya çalışır. Birinci hissədə olduğu kimi, başlayan kimi Neftçi topu özündə saxlamağa çalışır. Ümumiyyətlə Neftçinin başqa yolu yoxdur. Yəni, hesabı bərabərləşdirmək istəyirsə, hücum etməlidir. Fərd Quliyev topu özündə yaxşı saxladı. Sağına ötürmə verdi. Rəşad Abdullayev, Rəşadın ötürməsi. Fərd Quliyev zərbə vura bilmədi. Flavinyonun zərbəsinə isə Cəmşid Məhərran o imkan vermədi. Real gol imkanı idi. Düşünürəm ki, əgər Neftçi indi gol vura bilsəydi, oyunu öz tərəfinə çevirə bilərdi. Hücum davam edir. Top Cəmşid Məhərrana göndərilir. Deniz Kruzun zərbəsi az fərqlə yanından keçdi. Deniz bu epizodda Karbonona qarşı kobud oynadığına iddia eləyir, amma hər halda hakim məncə də orada qaynaq pozisiyası yox idi. Fikrimi Parksın hərəkəti cəlb etdi, yəni o biraz axsır sanki. Ola bilər, ola bilər ki, zədəsi özünü bildirir. Bəli, Neftçi ikinci hissəyə də hücumlarla başladı. Elə ilk hissədə də Neftçi iki hücum eləmişdi ki, çox təhlükəli alınmışdı. Bir dəfə top tirdən qayıtmışdısa, digər epizodda qeyri-dəqiqli imanı olmuşdu Neftçinin fərqlənməsinə. Elə bu hücum zamanı da indi görəcək Neftçi nə etmək istəyir. Flavinho mərkəzi doğru. Flavinho duyur. Amma çox azlar fikir verirəm. 3 nəfər Neftçi futbolçudur. 6 nəfər Bakının futbolçusu. Məncə daha əvvəl ötürmə vermək olardı Cavid İmamverdiyevə. Bir qədər gecikdirdi və elə bunun nəticəsində top tikisinə yol verdi. Ümumiyyətlə, məncə bu hücum zamanı Flavinho ya vaxtında ötürmə etməliydi, ya da mərkəzə doğru getmişdi, axıra kimi gedib zərbə vurmağa çalışmalıydı. Bəli, amma ona dəstək də yox idi. Dəstək olmadığından artıq oyunu öz üzərinə götürməyə çalışdı. Və say azlığında olarkən isə bu çox çətindir. Rəqibin birini keçirsən, digəri onu sığortalamağa çalışır və belə olan halda çox çətin olur. Mən Parksın nədən meydanda hələ də qaldığını başa düşə bilmirəm. Çünki oyunçu artıq əli ilə də dəyişilməyi göstərdi.
Amma məşqçilər korpusu nədənsə buna reaksiya vermirlər. Neftçi hücum eləyir. Topu uzaqlaşdırmağa çalışırlar Bakının futbolçuları. Alınır amma hər halda top Neftçidə qalacaq. Çünki out açışı yerinə yetirildi. Cavid İmamverdiyev. Hüseyin Seyidov. İqor Mitreski. Mitreski hücuma qoşulmaq istədi. Ruslan Abuşov. Flavinho. Flavinho'nun karşısında bir neçə Bakının futbolçusu var. Zərbə vurmaq o qədər də asan deyil belə halda. Biraz gecikdirdi. Düşünürəm ki, pas verir. Cavid İmamverdiyev. Cavid nə edəcək? Ruslan Emircanov. Ruslanın karşısında Cəmşid Məhrəmov var və elə Cəmşid Məhrəmov onun karşısına alır. İkinci zərbəsi yerinə yetiriləcək. Fikir verir. Cavid İmamverdiyev. Cavid topu cərmə meydançasına göndərdi. Deniz Kruzun baş zərbəsi qeyri dəqiq oldu. Artıq neçənci dəfədir ki, Neftçinin futbolçuları hava mübarizəsindən qalib ayrılsalar da onların baş zərbələrinə dəqiqliyi çatmır. Amma birinci hissənin axırda, ikinci hissənin əvvəllərə də Neftçi artıq üçüncü zərbələrini bilavasitə qapıya doğru ötürmürlər və onu pasla başlamağa çalışırlar. Bəli, Neftçi bu dəqiqəyə qədər artıq 4 dəfə künc zərbəsi yerinə yetirib, Bakıda isə bu göstərici 3-dür. Əli Ağayev xəbərdarlıq edir ki, vaxtı uzatmaq lazım deyil. Cəmşid Məhrəmova da öz bilgisini bildirir və bundan başqa Aqil Məmmədov da deyir ki, vaxt uzatmağa ehtiyac yoxdur. Hər halda sarı fərq elə nəticələnə bilər. Ruslan Emircanov, Cavid İmamverdiyev, Flavinho ötürdü. Flavinho. Flavinho'nun qarşısında Çistanovskis var. Əksinah ötürmə verildi. Yaxşı ötürməkdir. Rahim Məlikov. Topu Rameliyev, Rəşid Abdullayev. Bəli, neçə variantlar axtarır, hücumun daha doğru davamını axtarır. Amma istənilənə ortaya qoya bilmir hər halda Neftçinin futbolçuları bu dəqiqlərdə. Mir Hüseyin Seyidov uzun ötürməklə topu cərimə meydançasına göndərdi, amma Aqil Məmmədov yaxşı oynadı. İrəli çıxaraq topu özünü saxladı. Cəmşid Məhrəmov. Okey. Winston Barks. Cəmşid Məhrəmov. Topu itirmədi hər halda. Xavier Junior. Topu ələ keçirir. Koke ötürmə verdi. Koke'nin qarşısını Ruslan Emircanov aldı. Hələ Koke'nin sürəti çatmadı bu epizodda bir balaca. Ümumiyyətlə, Koke bir balaca ağır futbolçu, yəni ağır çəkisi olan bir futbolçu oxşuyor. Və sən dediyin əvəz etmə gerçəkləşir. Winston Barks meydanı tərk eləyir və onun yerinə Nurlan Novruzov meydana daxil olur. Amma çox maraqlıdır ki, Çisnovskis təəccüblə soruşur, niyə Parks? Hər halda Parksın yəqin onun zədəsində özünün dəyişilmək istədiyindən xəbəri olmuyor. Çox qəribə bir şey baş verdi hal-hazırda. Yox, məncə indi künc zərbəsi olacaq. Çox qəribə bir şey baş verir və öz etirazını bildirirlər Bakının rəsmiləri 4-cü hakim Fariz Yusufova. Nə üçün əvəz etməni gerçəkləşdirirdi? Çox maraqlı bir hadisədir. İndi hər halda təfərrüatlarını öyrənməyə çalışacaq. Yox, Sivanovsun baş zərbəsi alınmadı. Mənə görə indi künc zərbəsi idi. Parks da cüsəli olduğuna görə, uzun boylu olduğuna görə onu künc zərbəsində istifadə eləməyə çalışdılar. Ona görə dəyişmədilər. Bax, indi Nurlan Novruzov yenidən yaxınlaşır 4-cü hakimə. İndi onun əvəz etməsi gerçəkləşəcəkmi? Fariz Yusufov ona son göstərişlərini bildirir. Yəqin ki, bir neçə dəqiqədən sonra Nurlan Novruzov meydana daxil olacaq. Cavid İmamverdiyev. 52-ci dəqiqə gedir. Hesabda dəyişiklik yoxdur. Bakı ilə fasiləyə qədər oldu. Cavid meydana girək, ən azı 2 dənə səhv eləyib artıq. Koke. Çesnauskis. Cəmşid Məhrəmov ötürdü. Cəmşid topuzunu yaxşı saxladı. İlə əks hücum eləmək olar. Yaxşı şans, imkan yaranıb. Deniz, yəqin Flavinho ötürəcək. Bəli, Flavinho topu qəbul eləyir. Flavinho, Rəşid Abdullayev ötürdü. Rahil Məlikov hücuma qoşulub. Rahilin ötürməsi alınmadı. Yox, Rahil ötürməyə göstərib öz qabağını atmaq istəyir topu. Və Parksın əviz etməsi gerçəkləşir. Nəhayət bu dəfə deyəsən gerçəkləşəcək. Parks, ötən mövsüm Xəzər Lənkəranda çıxış eləyən Parks finalda qola imza atmışdı, əgər xatırlayırsansa. Bəli. Bu final onun üçün qolla nəticələnmədi. Hər halda zədəli olmadı məncə sözləri. Əlbəttə ki, yəni oyun başlayarkən də hiss olunurdu ki, fiziki formasından uzaqdır Ələn Parks.
Bakı heyətində daha bir yetirməsi meydandadır. Nurlan Novruzov meydana daxil olur. Hücumun sivri üzündə oynayacaq və ona yəqin ki Koke dəstək olmalıdır. Nurlan Novruzov ilk dəqiqələrdə elə topu ələ keçirir meydanda olduğundan. Ona ötürmə veriləcəyimi verilir. Nurlan Novruzov yerdə qalır. Hakim nə edəcək? Məncə cərimə zərbəsi olmalıydı. Məncə cərimə zərbəsi olmalıydı. Cərimə deyərkən yəni penalti zərbəsini yəqin nəzərdə tutursan. Əli Ərağayev davam işarəsi verir. Bu epizodun təkrarına baxıb hər halda bir söz deyə bilərik. Sən nə deyərdin? Məncə müdafiəçi topa dəymir. Hər halda. Hər halda Neftçi hücumunu qurur. Nurlan Novruzov yerdə qaldı. Baş hakim Əliyar Ağayev davam işarəsi verdi. Və elə bu epizoddan hakim yenə cərimə zərbəsi təyin edir. Cavidi yıxdılar səhv eləmələrsə. Ümumiyyətlə Nurlan Novruzov oyuna çox yaxşı daxil oldu. Bir anda düzdür, bir futbolçunun zədələnməsinə sevinmək olmaz, amma ikinci tərəfdən sevinirəm ki, ən azından daha bir azərbaycanlı futbolçu meydandadır indi, final həyəcanı yaşayır və oyun oynayır. Ruslan Abuşov cərimə zərbəsini yerinə yetirəcək. Yəqin ki, topu cərimə meydançasına göndərəcək. Birbaşa qapıya yox, ötürmə eləyəcək. Çünki qapıya çox uzaqdır. Cərimə meydançasında Neftçinin kifayət qədər futbolçusu var. 6 futbolçu ilə Neftçi hücuma keçib. Uzaq küncə ötürmə etdi. Bir qədər uzaq küncə ötürmə etdi, amma bir qədər yuxarı hava ilə eləmişdi. Yəni, biraz daha dəqiq edə bilərdi bu ötürməli. Aslan, ümumiyyətlə, Azərbaycan klublarının oyunlarında mən fikir verirəm, ümumiyyətlə, kim yerləyəmizdə. Bizim komandalar müdafiədən hücuma çıxmaqda sanki çətinlik çəkirlər. O sürət olmur onlarda, ikəni anı keçsinlər. Amma bu oyunda yəni, müdafiədən hücuma çıxmaqda o qədər pis təsir bağışlamırlar. Ən xüsusda Bakı komandası. Yəni, ümumiyyətlə, keçid fazasını Bakı komandası çox yaxşı təşkil edir. Aslan, bu dəqiqələrdə meydanın mərkəzində çox gərgin bir mübarizə gedir. Elə onun göstəricisidir ki, Ruslar, artıq əsəblər də tab gətirilir, tarıma çəkilir. Çünki 2-0 məğlub olursan və nəyisə yaradıcı bir şey də eləyə bilmirsən və məcburiyyətdən artıq oyuncular kobudluğa da yol verməyə başlayıblar. 56-cı dəqiqədə Ruslan Abuşov səhvi vəriqi görür. Haqlı olaraq. Bakının məşqlər korpusuna deyəsən Ruslan Abuşova. Aleksandr Šolić topun arxasındadır. Šolić ötürmə etdi. Kovacevicin zərbəsi düz Stamikovic üstə getdi. Bu ev tapşırıq idi, səhv eləmirəmsə. Cəmşid Bayramov yeri gəlmişkən bugün yaxşı təsir bağışdı. Ümumiyyətlə, yəni bütün götürdükdə müdafiə xətti tam olaraq dörtlü müdafiə xətti çox yaxşı təsir bağışlayır Bakıda. Nəinki dörtlü müdafiədə, bütün komanda şəklində Bakı çox keyfiyyətli müdafiə olmağı bacarır. Əzimkar oynayırlar, hər bəli, topa bəli. Girirlər, hər meydana, hər qarşılığında mübarizə aparırlar. Flavinho, Flavinho'nun qarşısında yenə Cəmşid Məhrəmov var, hər halda ötürməsini edir. Fərid Quliyev nə etdi? Dəstək yoxdur, yəni arxa tərəfə ötürdü ki, kimsə orada olsun, amma dəstək yoxdur. Elşad Manafov topu uzaqlaşdırdı. Ruslan Abuşov. Cavid İmamverdiyev əla bir fənd işlətdi. Yüksək texnikası var bu futbolçunun. Rahil Məlikov yenidən Rəşad Abdullayev istiqamətində ötürmə. Rahil Məlikov. Ötürməyə lazım. Rahilin ötürməsi. Bakının müdafiəçiləri təhlükəni sovuşdurmağa nail olurlar, amma hücum davam edir. Ruslan Abuşovun zərbəsi az fərqlə üstdən keçir. Yəni yaxşı düşünülmüş zərbə idi, yəni hazırlanmış zərbə idi özdə. Fikir verirsənsə, ayağının üstü ilə yox, içi ilə gördüyü yer nöqtəyə vurmaq istədi. Sadəcə olaraq, cüzi dəqiqlik çatışmadı bu zərbədə. Bəli, qeyd etmişdi Ruslan Abuşov. Yaxşı texnika, birinci pas. Bununla yaşayabdı, yaxşı zərbələrə malikdi. Elə bu zərbələrdən birini nümayiş etdirdi. Hər halda bir qədər dəyərlik çatmadı bu zərbədə. Yəni, zərbəni başdan sonra yox, görərək gördüyü nöqtəyə göndərmək istədi. Bir qədər yaradıcı zərbə idi, yəni gücə yox, daha texnikaya oynadı. Cavid İmamverdi, Dmitrievski. Təcrübəli futbolçu topu itirmir bu epizodda. Hücuma qoşulur. 3-4 futbolçu onu həyat edir, amma hər halda qayda pozisiyonu olsun.
belə epizodlarda müdafiəçinin belə topu götürüb getməyi o qədər də məqsədə uyğun deyil. Çünki topu itirdiyin halda öz yerin boş qalır. Formasının niyyətində dəyişiklik oldu. 36 nömrəli oyuncu Winston Plaxin əvəzinə 19 nömrəli oyuncu Yura Bogusov meydana atıldı. Ruslan Əmircanov, Hüseyin Seyidov, Flavinho ötürdü. Yine Flavinho'nun topu aldı. Javier Junior çok süratlidir. Abuşov karşısındadır. Hakim devam işaresi verir. Bildirir ki qayda pozisyonu yok idi. Abuşov sona kadar oynadı, onun karşısına aldı. Məncə Neftçi daha bir dəyişiklik etməyə çalışır. Fərid Quliyevin əvəzinə Cavid Hüseynov meydana daxil olur. Nə qədər məqsədə uyğun əvəz etmədir bu? Aslan, mən bu sualına sənə müraciət edirəm. Əlbəttə ki, hücumçu çıxardıb daha bir hücumçu bıraxdı meydana. Amma yəni bu baş məşqçinin görüntüsü belədir. Yəqin ki, Cavid Hüseynov artıq ikinci hücumçu kimi istifadə eləməyə çalışır. Qayda pozuntusu var idi. Bu epizodda Deniz Kobud oynadı Nurlan Novruzova qarşı. Deniz yan xatt hakimi öz etirazı edildi. Ağılsızcasına edilmiş bir hərəkət edildi. Neftçinin futbolçuları yan xatt hakimi Mehman Mahmudova etirazlarını bildirirlər. Top artıq qapı xəttindən kənara çıxırsan daha bir zərbə ilə oyuncuya fol edirsən. Yəni bax. Yəni Nurlan da səhv eləmişsə, onun topa çatmağı heç cür mümkün deyil. Yəni, durduğu yerdə komandasına zərbə zərbəsi qazandırdı. Neftçinin cərimə meydançasında bəli, Deniz sarı vərəqə alır. Deniz Kuz sarı vərəqə alır. Hakimə etirazına görə alır, səhv eləmirəmsə. Məncə də. Çox sərt şəkildə yan hakimə etirazını bildirdi və ona görə də sarı vərəqə aldı. Dediyim kimi, yəni belə epizodlarda çox soyuqqanlı olmaq lazımdır. Yəni lazımsız yerə belə cərimə zərbələri qazanmaq, özü də 2-0 məğlub durumdasan, yəni çox ağılsız bir hərəkət idi. Bakının kül zərbəsi, qarşılaşmada 61-ci dəqiqə kül zərbəsi yerinə yetirildi. Neftçinin müdafiəçiləri topu uzaqlaşdırdılar. Aleksandr Şoliç növbəti ötürməsini verdi. Oyundan kənar vəziyyət varmı? Var. Var. Birinci ötürmə zamanı yox idi, amma sadəcə olaraq başına dəyəndən sonra... Flavinho artıq sağ cinahdadır. Bəli, Flavinho gördüyünüz kimi cinahlarını dəyişir. Gah sağ, gah sol cinahda olmağa çalışır, amma bu dəqiqəyə qədər heç cür öz oyunu ortaya qoya bilmir. Öyrəşdiyimiz Flavinho görməyə alışdığımız Flavinho oyununu görə bilmirik. Koke topu itirdi. Flavinho. Cavid İmamverdiyev geriyə ötürdü. Abuşov. Cavid İmamverdiyev. Cavid nə edəcək? Şlapulayev ötürdü. Rəşad qapıya vurdu. Gözlənilmə zərbə idi. Amma düz ortaya vurdu. Aqil durduğu mövqeyə vurdu zərbəni. Yəni fikri pis deyildi. Əlbəttə. Düşünürəm ki, Neftçi indi elə tələsməməlidir və bu cür soyuqqanlıqla qapıya yaxınlaşmalıdır. Nurlan Novruzovla Deniz arasında çox gərgin bir mübarizə gedir bu dəqiqələrdə. Və bu ona gətirib çıxara bilər. Nurlan çox inatkar bir hücumçudur və... Deniz axırda ikinci sarı vərəqəni də ala bilər, belə davam edəsən. Cavid Hüseynov iki müdafiəçinin arasında qaldı, amma heç cür topu ram eləyib komandasına qazandıra bilmədi. Hüseyin Seyidov, Flavinho geriyə doğru. Yəqin ki, oyunun axarını sol tərəfə dəyişməyə çalışırlar. Abuşov, Ivanov topu uzaqlaşdırır. Cavid Hüseynov. Ötürmə etmək lazımdır. Caviddən daban ötürməsi, onun qarşısına alırlar. Neftçinin futbolçuları bir etiraz var. Hüseyin Seyidov. Ruslan Abuşov. Bir-birlərdə ötürmə edirlər, amma heç cür zərbə ilə tamamlaya bilmirlər hücumu. Karbo. Bakın bütün... Mitreski zərbə vuracaq mı? Mitreskinin zərbəsi... Bakın bütün heyəti ilə müdafiə olunur artıq. Yəni bir tək Nurlandır, qabaqda qalır. Amma
Bakının bugün gösterdiği oyuna uygun diyebilirim ki her an Neftçini azdır da yakalayabilirler. Elbette, elbette. Nurlan'ın da sürəti işte az deyil, pis deyil və nəzərə alaq ki, Mitreski heç de sürətli bir müdafiəçi deyil və onu keçə bilər. Usta Avuşov etiraz edir, hakim bizə bildirir ki, biz saatini dayandırmışam. Azarkeşlər nəsə meydan çatırılırlar yenə. Ona görə Ruslan azarkeşləri sakitləşdirməyə çalışır. Üçüncü zərbəsi yerinə yetirilir. Cavid İmamverdiyevin baş zərbəsindən sonra top Flavinyonun önünə düşsə də sanki bir qədər uğursuz oynadı Flavinyo. Daha doğrusu yəqin ki başla ötürməni görmədi. Son anda top onun önünə düşdü. Yox, məsafə çox qısaydı ona görə. Məncə Flavinyo topu görmədi. Vermək çox çətindir belə epizoda. İlkin olaraq Cavid idi səhvələrimizin başına zərbə endirən. Cavid daha dəqiq olsaydı Neftçinin gol hesabını aça bilərdi indi. Bu epizodda Neftçinin bəxti gətirmədi herhalde. Bəli. Yani toxunuş bir qədər fərqli olsaydı top artıq tordaydı. Qarşılaşmada 65-ci dəqiqə gedir. Neftçi 2 top geridədir. Səncə bu dəqiqələrdə Neftçi nəyə dəyişməlidir? Bahadır Nasimov meydan daxil olmamaq durumu. Mən amma yenirəm. Yəqin ki zədəli olduğuna görə. Rəşad Abdullayev. Məsafə uzaqdır amma Rəşad yenə qapıya vurur. Bir dəfə də qeyri dəqiq olur. Bakının futbolçuları etiraz edirlər ki, bu epizodda qayda pozisiyası yoxdur. Sizdən yenə də xahiş oldu ki, stadiona kənar əşyalar atmayasınız. Və Bahadır Nasimov, Neftçinin son ümidi. Bahadır Nasimov, Mir Hüseyin Seyidovun yerinə daxil olur. Başqa cürə desək, yarı müdafiəçinin əvəzində müdafiəçi, lap başqa cürə desək isə hücumu gücləndirir Böyük Ağacı. Artıq Bahadır sırf hücumda, Sibri ucunda oynayacaq. Cavid isə onun arxasından oynayacaq biraz. Bahadır Nasimov bu mövsüm Qiban Premier Ligasının bombardiri oldu. Neftçinin vuran ayağı Özbək futbolçu. Bugün də Neftçinin ən dəyərli futbolçularından biridir və Böyük Hacıyevin son ümidi məhz bu futbolçu desəm yəqin ki yanılmaram. Bəli. Artıq Bakı futbolçuları da yavaş-yavaş qayda pozuntularına yol verməyə başlayırlar. Ruslan Əmircanov. Zərbə. Ruslan zərbə vurur, onun zərbəsi rəqib müdafiəçiyə dəyər meydanı tərk eləyir. Ama yaxşı zərbə indirmişdi, müdafiəçiyə dəyməsiydi, düz çərçivəyə gedirdi top. Onun zərbəsi Kovaçevçə dəydi. Ruslan Əmircanov küz zərbəsini yerinə yetirəcək. Rəşad Abdullayev onun yanındadır. Rəşad yenə Ruslan'a ötürmə verdi. Ruslan topu cərimə meydançasına göndərir. Müdafiəçiyə uzaqlaşdırırlar. Rəşad Abdullayev. Meydanda iki top var. Əliyar Ağayev bildirir ki, out atışı yenidən həyata keçirilməlidir. Sərbəst. Bəli, artıq out atışından sonra top ikinci top meydana girdiyinə görə mübahisəli top olacaq. Bakının məşqçiləri korkusuna narazılığı var. Əliyar Ağayevin qərarı nədir? Məncə ikinci topu Bakının ehtiyac kamerasından kimsə meydançıya tulladığına görə dördüncü hakim də bunu görmüşdü. Ona görə sarı vərəqə göstərdilər. Şurada Abdullayev. Dimitrovskiy oturdu. Hüseynov. Rəşad Abdullayev növbət dəfə zərbə vuracağımı əla bir fənd işlədir. Rəşad Abdullayev topu özündə saxladı. Zərbə vurmağa imkan tapmır. Rəşadın zərbəsi yenə Kovaçevçə tuş gəlir. Kovaçevçə Ruslan Əmircanın vardığından Rəşad Abdullayevın da zərbəsinin qarşısını alır. Hər halda Neftçi hücumu davam edir. Cavid İmamverdiyev. Kənara. Flavinyo ötürdü. Bahadır Nasimovun baş zərbəsi alınmadı. Müdafiəçi topu uzaqlaşdırır.
Mənə elə gəldi ki, Bahadır burada qayda pozuntusu yol verildi. Yəqin ki, Bakının futbolçuları da buna işarə verirlər. Çünki təkrarda indi görəcəyik biz. Bahadır Nasimov ekranlardadır. Üçüncü zərbəsi Rəşad Abdullayev yerinə yetirdi. Uzaq köncə ötürmə verdi. Rəşad Manafov yerindədir. Yenidən topu uzaqlaşdırır. Hücum davam edir. Igor Mitreski Nurlan Novruzovana qarşı qayda pozuntusuna yol verdi. Bəli, bu dəqiqələrdə həyəcan artır. Neftçi tam olaraq hücuma keçib. Bakı tam qapanıb. Cavid İmanverdiyevin zərbəsi qeyri dəqiq olur. Bəli, Bakı bu dəqiqələrdə tam müdafiəyə çəkilib. Neftçi isə əksinə tamamilə hücumdadır. Və bu anda nə olacaq? Ya Neftçi fərqi azaldacaq, ya Bakı əks hücumda yaxalayıb hesabı artıracaq. Oyunun gərginliyi get-gedə artmağa başlayır. Bəli, dəqiqələr azaldıqca şansları da azalır komandanın. Neftçinin buna görə də elə təzyiqi artırırlar və həyəcan da artırır öz növbəsində. Aqil isə vaxtı gecikdirməyə çalışır artıq. Nurlan Novruzov hücumda təkdir. Yəni, Bakı artıq tək Nurlanı irəlidə qoyub və ona dəstək yoxdur. Tam olaraq bütün qövvəsini müdafiəyə sərf eləyir. Amma yəni, diqqət yetirirsənsə, bununla belə Neftçi uzaq məsafədən vurulan zərbələri nəzərə almasaq, Bakının qapısına tam yaxınlaşa bilmir. Əlbəttə, çünki çox sıx oynayır Bakının müdafiəsi. Həm müdafiəsi, həm yarım müdafiəsi. Koke, İspan futbolçu irəliyir. Koke hücumun damını axtarır. Aleksandr Šolić topu qəbul etdi. Šolić, Šolić'in zərbəsi Stamenković qaytarır. Šolić'in zərbəsini Stamenković qaytarır. Rustam Əmircanov təkrar zərbəyə imkan vermir və topu uzaqlaşdırır. Aleksandr Šolić. Məqamını tapan kimi, imkan tapan kimi qapıya doğru zərbə vurdu. Və özdə baxaraq zərbə indirdi. Təhlükəli zərbə idi, yerlə getməsinə baxmayaraq çox təhlükə yaratdı bu zərbə. Ümumiyyətlə, yerlə vurulan zərbələr qapıçılar üçün çox təhlükəli olur. Bu episodda mən Kokiyə də qeyd eləmək istəyirəm. Lazımi pauzanı götürdü. Gördü ki, hücuma dəstək yoxdur. Pauza götürdü, komanda yollaşını gözlədi və ötürməsini verdi. Çisnauskis, qarşısında 3 futbolçu var, onlardan sıyrıla bilmir. Cavid İmanverdiyev, Rəşad Abdullayev, Rahim Əlikov sağcınaqla irəliyir. Rəşad onu ötürmə verəcəkmi? Bəli, verir. Amma qeyri dəqiq olur, Elşad Manafov. Çox fəaldı bu futbolçu. İndi Neftçi əksizində yaxın edirlər. Nurlan Novruzov, Koke var yanında. Aleksandr Šolić də özümə qoşulur. Nurlan nə edəcək? Koke ötürmə verdi. Cərimə meydançasında Bakının 2 futbolçusu var. Koke nə edəcək? Koke. Məncə artıq vaxtı. Bu vaxt uzatmağa çalışır. Amma əbəs yerə, yəni 3-3 yaxalamışdılar Neftçinin müdafiəsini. Ən azından qapıya doğru getmək lazım idi. Cəmşin Məhrəmov, Xavinin topu ələ keçirməsində imkan vermədi. Aleksandr Šolić. Xavier Junior. Junior. Desondan topu alır. Əks hücum gecələşdirə biləcəkmi Neftçi? Flavinho topu alır. Flavinho'nun qarşısında yenə Cəmşid Məhrəmov var. Flavinho, Cavid İmanverdiyev ötürdü. Cavid yenə Flavinho doğru ötürmə verdi, amma Flavinho onu alamadı. Flavinho onu başa düşmədi. Çox ləng əksizuma keçir Neftçi komandası. Fikir verirsənsə, topu alan kimi Bakının bütün komandası arxa xəttə çəkilib öz pozisiyalarını tutub saxlaya bilirlər. Təbii ki, zaman keçdirəcək güc də tükənir. Əlbəttə, fikir verdiniz və bəyəqlərin Bakı əks hücuma gələndə Neftçinin yarım müdafiəsi və hücum xətti arxaya belə qayıtmırdılar, diyanmışdılar yerlərində. Qarşılaşmada 72-ci dəqiqə gəlir, əziz tamaşaçılar. Azərbaycan futbolunda final maçıdır Neftçi Bakıya qarşı. Qeyd etmişdi, bu komandalar heç vaxt kubokda üzə gəlməyiblər və final maçında bu qarşılaşma çox həyəcanlıdır. Neftçinin hücumunu izləyirsiniz, Flavinho ötürmə verir. Erşad Manafov topa zərbə vura bilməsə də Cavid Hüseynov. Oyun ərzində mənə elə gəlir ilk səhvi idi Erşadın. Bəli, Başakim Əliyər Ağayev, Aqil Məmmədova sarı vərəq göstərir. Az öncə də qeyd etmişdi ki, onun vaxtı uzatmağı sarı vərəqə ilə nəticələnə bilər və sarı vərəqəni görür.
Aslan, səncə Neftçi daha nəyi dəyişə bilər meydanda? Artıq Bahadır Nasimov. Ancaq və ancaq hücumçulara hücumçuların açılması lazımdır ki, indi onlara uzun ötürmələr və yaxud müdafiənin arasından ötürmələr versinlər. Yəni əvəz etmələr, əvəz etmələr bitib, qalıb dəyişiklik yalnız taktik anlamda ola bilər. Artıq hər üç əvəzindən istifadə olunur. Amma kimsə oyunu öz üzərinə götürüb bu funksiyanı yerinə yetirməlidir. Flavinho, bəlkə sən dediyin elə şəxs bu Flavinho olacaq. Geriyə doğru ötürmə, Cavid İmamverdiyev, Rahil Məlikov, Rahilin ötürməsi, Agil Məmmədov, səhvi yol verir, Ruslan Əmircanov topu qapıya göndərə bilmir. Mübarizə aparırlar və mübarizənin sonunda Bakı qalib ayrılır. Koke. İndi əks hücuma yaxın ola bilərlər. Deniz topu altı çıxarır. Yəni, Aslan, qeyd etdiyim kimi artıq dəyişikliklər qutarıb, limitdən istifadə edib Neftçi klubu. Dəyişiklik yalnız taktik anlamda ola bilər ki, nəyi dəyişsin, kimi yerinə dəyişsin, daha uyğun olarsın. Burada artıq dəyişiləsi bir şey qalmıyor. Yəqin ki, sadəcə olaraq ötürmələri daha çox irəliyə doğru, hücumçulara doğru çoxlu ötürmələr etmək lazımdır. Deniz. Sizə yol verdi. Koke. Kirəliyir. Kokedən əl ötürmə. Chesnauskas zərbəsi qeyri dəqiq oldu. Topu uzaq küncə yumallasaydı daha doğru olardı. Daha məqsədə uyğun olardı. Çünki qapçı həmişə yaxın küncü bağlamalıdı ki, elə bağlayır da bu epizodda belə halda uzaq küncə vursaydı daha məqsədə uyğun olardı ki, Chesnauskas məncə səhvə yol verdi. Və bu qolla da artıq Kubokun taleyini həll etmiş ola bilərdilər. Yaşad Abdullah Əvcərin meydançasında da ötürməsini verir. Top Cavid Hüseynova çatmalı. Cavid. Flavinho. Flavinho. Flavinho ötürdü. Müdafiəçilər topu müşahidə edir. Heç kimsə girmədi. Təhlükə yaranmadı. Neftçinin oyun üslubu bu deyil. Yəni, cınaqlardan ötürsünlər, mübarizə aparsınlar qapalı ağzında. Bu deyil, Neftçinin qısa ötürmələr və rəqibin boşluqlarından istifadə edib ora hücumçular daxil olurlar. Bu oyun daha çox Interin oyununa bənzədirməli. Bəli, ümumiyyətlə artıq oyun üslubu son dəqiqələrdə aydındır. Neftçi hücum eləyəcək, Bakı isə müdafiə olunacaq, bəli. Müdafiə olunacaq və imkan düşdüyəcək, əks hücuma çalışacaq. Amma bu cürdə oturuşmuş müdafiəyə qarşı hücum qurmaq çox çətindir. Cavid İmamverdiyev yəni çox hərəkətlidir meydana girdikdən sonra meydanda. Amma arxaya yox, irəliyə doğru açılmağı lazımdır ki, pas ala bilsin. Yəni arxada açılırlar, pas ala bilirlər, sadəcə olaraq təhlükə yoxdur belə açılmalarda da. Javier Junior. Komandasını qazandıraq bilməli sonunda. Ruslan Abuşov. Cavid İmamverdiyev. Javier Junior canlıda qarşı. Neftçinin hücumu aldı sanki bir qədər fantaziyası çatmır. Yəni həm fantaziya, həm passivliyi görsənir hücumlarında. Kreativ hücum qura bilmir. Bəli. Yəni, cinahlardan cəmi meydançasına göndərilər ötürməyə və ya uzaq məsafədən zərbələr. Belə olan hallarda individual futbolçular artıq meydana çıxmalıdırlar ki, oyunu öz üzərinə götürüb 1-2 futbolçunu allatmaqla digər oyuncuların yerlərini boşaltmalıdırlar, amma bunu da edə bilmirlər. Yəni, Flavinho topu götürən kimi artıq 2 nəfər onun üzərini başını kəstirir və topu ondan rahatlıqla ala bilirlər. Ümumi desək, Flavinho Premier Liqanın səviyyəli futbolçusudur, yəni mən elə hesab edirəm. Amma bugün üçün bugün desək, yox. Bugün məncə Şoriçdən Javier Junior öz komandasında bəli. Daha xeyri futbolçular oldu, nəinki Flavinho Neftçiyə. Bəli, bəli, tam razıyam sizlər. Ruslan Abuşov, ziyalı bir ötürmə deyərdim. Topaçantır futbolçu Rahil Məlikov ötürməsini verir. Karbo. Amma bu ötürmələrə doğru gedən futbolçular lazımdır ki, hücumçular gecikirlər bu ötürmələrə yetməkdə. Müdafiəçilər hər zaman son onları üstələyirlər. Son nöqtəni boyunmağa çətinlik çəkirlər yaxşı futbolçulara. Kür zərbəsi yerinə yetirilir. Deniz baş zərbəsi vura bilmir. Bahadır Nasimovun zərbəsi.
möhtəşəm zərbə və möhtəşəm qurtarış. Aqili alqışlamaq lazımdır Aqili. Çünki doğrudan da qabağında da 3-4 nəfər futbolçu var idi ki, görmürdü zərbə anını. Bahadır Nasimov gözəl zərbə vurdu. Elə Aqil Məmmədov da gözəl qurtarışı imza attı. Möhtəşəm zərbə və möhtəşəm qapçı seyvi. Efçi təzgi artırır, hücumlarını davam etdirir. Cavid İmanverdiyev. Cavid Rəşad Abdullayev ötürmə verir. Bence geniş oynamaq lazımdır. Geniş oynamaq lazımdır ki, yəni meydanın mərkəzi artıq bütün Bakının komanda futbolçuları ilə doludur. Cavid Hüseynov. Geriyə doğru. Rahil Məlikov. Uzun ötürmə Rahildən. Flavinho topu qəbul edir. Flavinho nə edəcək? Onun ötürməsi Bahadır Nasimov. Yox, Denis idi bu, Denis Silva. Denis Silva'nın baş zərbəsində nəyə görə Bahadır dedim? O mövqeydə adətən Bahadır görməyə alışmışam, amma Denis artıq görürsən, həmin o funksiyanı öz üzərinə götürüb hücuma daha tez-tez qoşulur. Məncə Neftçi düzgün düzgün eləyir, çünki Denis Silva başla Neftçinin heyətində başla yaxşı oynaya bilən futbolçulardan biridir. Ona görə də artıq onu hücumun mərkəzində istifadə eləməyə çalışırlar. Solic. Koke. Yenə Solic. Solic topu özünə saxlamağa çalışır, amma yox alınmır. Kargo. Cavid Hüseynov. Cavidin yanında Rəşad Abdullayev var. Rəşada ötürmə verir. Rəşad Abdullayev. Rəşadın ötürməsi. Flavinho baş dərbəsi vura bilmir. Cavid İmanverdiyev. Cavid nə edəcək? Cavid'dən Alafred ötürməsi isə qeyri dəqiq olur. Və Bakı əks hücuma çıxmağa hazırlaşır. Solic ötürməsini verdi. İndi çox təhlükəli əks hücum ola bilər. Yox, sürət öldürürlər. Amma dedi. Bakı da heç tələsmir əks hücum eləməyə. Görünən odur ki, Bakı 2-0 onları təmin edir, qane eləyir. Bakı hesabı artırmaqdansa hesabı qorumağa daha üstün sayır və dəqiq odmağa çalışır əlində nəyə ki qorumağa. Əla bir fənd etmişdi, amma davamını gətirə bilmədi. Flavinho. Flavinho'nun qarşısında Bakının iki futbolçusu var. Ötürməsini verir. İmkan olmuyor. Bakının futbolçuları topu uzaqlaşdırırlar. Urlan Movruzov. Asla fikir verdin. Urlan Movruzov'un fəndini qeyd eləyəcəm. Urlan Movruzov nə etdi? Geriyə qayıtdı. Topu komandasına qazandırdı. Qırmızı. Və Deniz meydandan qovulur. İkinci sarı vərəqə və Deniz meydanı qovulur. Artıq öz işini bax, daha çox mən sənə təxminən 10 dəqiqə bundan qabaq nə demişdim? Demişdim, bir sarı vərəqə alıb, bunun gedişi ikinci sarı vərəqə ola bilər. Yəni o sarı vərəqədə də Nurlanın əməyini qeyd eləmək lazımdır ki, müdafiəyə qayıdır, topu komandasına qazandırdı, əks hücum yaratdı və bu əks hücumda da Deniz sarı vərəqə gördü. Yəni o zərbə Nurlandan gəldi hər halda. Yəni bəli. İlk sarını özü qazandırdı, bəli, ikinci bəli. Sarıda isə onun da rolu oldu. Yəni Denisin oyununda qeyd eləyirdim ki, artıq 10 dəqiqə bundan qabaq təxminən demişdim ki, bu gedişlə ikinci sarı vərəqəni ala bilən diqqətli olmalıdır. Nəticə etibarilə əsəblərini cilovlamaq lazım idi ki, 2-0 məğlub durumda komandasına çox şeylər gətirə bilərdi. Bir də qeyd eləyək ki, başla oynayan Neftçi komandasında barmaqla sayılacaq bir iki futbolçu var idi. Onun da biri Denis idi ki, indi Neftçi də hücumlarını ancaq və ancaq asmalardan qururdu. Artıq bu asmalardan da məhrum oldular Neftçi komandası. Deniz həm dağıdıcı oyunu da yüksək səviyyədə yerinə yetirə bilər futbolçu. Bəli. Burada nə baş verir? Əli Rabayev sarı vərəqələri paylayır. Bu dəfə kimə göstərir? Səhv etmirəmsə bir üçün seyir olur. Səhv etmirəmsə. Neftçinin əvəz edicilərində də nəyisə narazılıqlar yaranıb, hakimə narazılıqlarını bildirirlər. Yəqin razı deyirlər bu Denisin ikinci sarı vərəqəsi. Amma məncə, yəni, haqlı olaraq verdi. Həm birinci epizodda, həm ikinci epizodda. Yəni... Javier Junior, Koke. Yenə Junior. Chisnauskis. Solic! Onun zərbəsi Mitreskiyə tuş gəlir. Rəşad Abdullayev əks hücum qurmağa çalışır. Rəşad Abdullayev. Flavinho. Əksin aha. Cavid İmanverdiyev. Cavid Hüseynov. Rahil Məlikov. Yenidən Cavid Hüseynov. Cavid İmanverdiyevə doğru. Cavid topa çatmır amma kürcdən zərbə olacaq. Neftçi sona qədər oynamağa çalışır. Son ana qədər gol vurmağa təbii ki çalışacaq. Amma cəhdləri uğursuz alınır. Bu dəfə də kürc zərbəsi effektiv yerinə yetirilmir. Igor Mitreski özü qoşdur hücuma. Zərbə vurmağına imkan vermirlər. Nurlan Novruzov onun qarşısına alır.
O, orada nə baş verir? Top oyunçunun başına dəydi deyəsən və huşunu itirdi. Allah göstərməsin, yəni futbol meydanlarında biz tez-tez belə hallar görürük. Amma ümid edirəm ki... Başı gicəlləndi və yerə yıxıldı. Bilməm, azarkeşlər gördülər ya yox, çox pis şəkildə yerə yıxıldı. Ya Allah qorusun, bunu deyək. Futbol meydanlarında son illərdə, yəni son itkilər görüb futbol. Bu aslında insanlar. Çox yaxın, yaxın məsafədən top qüvvətli zərbə ilə dəydi başına. Ümid edirik ki, oyunu davam etdirə biləcək. Hər halda Bakının əvəz etmə qalıb. İki əvəz etməsi var və bundan hər an istifadə edə bilər. Yerdə qalan futbolçu isə Kovačević idi. Ruslan Abuşov. Məncə ciddi bir şey yoxdur. Amma razılaşdı ki, sıxıldı. Mən diqqətini görmək, bəli, sıxıldı. Mənim də diqqətimi cəlb etdi. Oyuncu ayağa qalxmaq istəyirdi və birdən-birə yıxıldı yerə. Neftçi topu rəqibinə qaytarır. Bakı out atışını yerinə yetirəcək. Qarşılaşmada 85-ci dəqiqə gedir. Bakı irəlidədir. Bakı kuboku almağa yaxındır. Tarixində 3-cü kubok Bakının olacaqmı? İki dəfə finala qatılıb bu komanda, hər ikisində qələbə qazanıb. Üçüncü dəfə də bunu təkrarlaya biləcəkmi? Hər halda çox yaxındır. Rəşad Abdullayev. Bax, yenə eyni tərzdə hücum. Yenə uzun ötürməyə, yenə cəlb meydançasının ortasına. Neyse, başqa bir şey eləməyə də gücləri çatmır Neftçinin. Yəni, burada artıq... Bir tək uzun ötürmələrdən istifadə edə bilər. Burada yaradıcılıq önəmli rol oynuyor. Yeni nəyəsə fikirləşmək lazımdır. Kreativ variantlar ortaya qoymaq lazımdır. Bəli, həmin o futbolçular da bu günləri öz formalarında, öz fiziki formalarında da deyirlər. Məncə fiziki formasından çox psixoloji... Yəni, oyuna pis başlamamışlar insaflanmaya deyə, amma qalan dəqiqələrdə bunu davam edir. Yəni, onlardan gözlənləni ala bilmir Neftçi komandası. Cavid İmanverdiyev. Amma qeyd eləyək ki, Cavid girəndən sonra Neftçinin hücumlarının kəsəri bir balaca artır. Yox, Cavid fəaldır, həqiqətən də fəaldır. Sadəcə, sanki son anda bir qədər təcrübəsi çatmır. Son anda, son hərəkət düzgün deyil. Və Elvin Məmmədov meydana daxil olmağa hazırlaşır. Bakının təcrübəli aparıcı futbolçularından biri. Məncə qırmızı vərəqə olacaq. Yox, bu Cəmşidədir. Əgər Aqilə göstərsəydilər, səhv eləmirəmsə, Aqilin ikinci sarı vərəqəsi ola bilərdi. Və növbəti əviz etmə olacağını Dəliyar Ağayev buna imkan versə, Elvin Məmmədov Kokenin yerinə meydana daxil olacaq. Dəliyar Ağayev əviz etməyə icazə verirmi? Bəli. Koke meydanı tərk eləyir və Elvin Məmmədov meydana daxil olur. Elvin Məmmədov millimizin futbolçusu, təcrübəli oyuncudur. Yüksək texnikaya malikdir. Bu oyunda onun Bakıya xeyri çox dəyə bilər. Ən azından bu dəqiqələrdə topu özündə saxlamaq qabiliyyəti özü göstərə bilər və elə bu amilə görə də, bu oyun kampaniyyətinə görə də Bakıya çox xeyri dəyə bilər bu futbolçuna. Elvin Məmmədov meydana daxil oldu. Bakı klubun heyətində dəyişikliyi oldu. 98 nömrəli oyuncu Sergio Pago nəvəsinə meydana 11 nömrəli oyuncu Elvin Məmmədov daxil oldu. Ruslan Əmircanov. Neftçi meydanda artıq 10 nəfərlə mübarizə aparır, azlıqda qalıb. Top itkisi Xavier Juniordan uzun məsafəli bir zərbə. Anı bir zərbə vurdu. Ağıllı fikirləşmişdi. Ağıllı fikirləşmişdi, amma texniki cəhətdən düzgün yerinə yetirə bilmədi. Yəni, onu düzgün yetirdi, sadəcə istəyənə çata bilmədi. Bir qədər dəyərli çatmalı. Bakı artıq meydanın mərkəzində rəqibini qarşılamağa başlayıb. Yenə uzun ötürmə, yenə ünvansız və yenə top Bakıdadır. Və alışdığımız vaxt tutmaq. Bu, təbii amillərdir, qələbə qazanmaq. Əlbəttə, hamı qələbə qazanmaq istəyir. 2-0 da öndəsən. Neftçi bu dəqiqələrdə ümumiyyətlə çalışmalıdır ki, topu özündə saxlasın, rəqibə top verməsin. Çünki rəqib
topu ələ keçirən kimi vaxt uzatmağa çalışacaq. Bu reallıqdır. Ona görə Neftçi yəni əslində həm də tələsməlidir, çünki vaxt çox az qalıb ki, topun fərqini aradan qaldırmaq da o qədər asan iş deyil. Amma bir nəfər də azsan meydanda artıq və əgər fikir verirsənsə Nurlan Novruzov istisna olmaqla Bakının bütün futbolçuları geriyə çəkiblər və məncə bax burdan sən desən o daha doğru olar. Taktiki düzülüş baxımından çox düzgün düzülüblər. Bəli, bəli. Ruslan Əmircanov boşdu sol cinahda. Onu görən olacaqmı? Abuşov. Yox, Abuşov əksinə oynadı. Cavid Hüseynova topu göndərdi. Cavid topu yaxşı qəbul elədi. Qarşısında Bakının iki futbolçusu var. Onlardan sıyrıla biləcəyimi? Xeyr, out və outu Bakı klubu yerinə yetirəcək. Bəli, artıq Neftçinin futbolçuları heç nə eləyə bilmirlər. Sıx oturmuş müdafiəyə qarşı. Bax, Elvin Məmmədovun dediyim, bax, həmin Elvin topu özündə saxladı, hücumu davam etdirdi, yenidən topu qəbul edəcək. Yaxşı bacarı topu saxlamaq özündə bu futbolçu. Cərimə zərbəsi var idi. Nurlan Novruzov zərbəcə Fatih'in qarşı qaydalı pozdu. Özü də əzildi, səhv eləmirəmsə. Flavinonun əli yüzünə dəydi, deyəsən. Ayağı dəydi. Aslan, deyəsən, mənim istəyim yerinə yetmədi. Rəhman Hacı bu meydanda görə bilmədik. Hər halda dəqiqələr qalır. Amma bundan sonra bizə nə göstərəcək? Cərimə zərbəsi yerinə yetirilir. Bakının futbolçuları topu uzaqlaşdırmağa çalışırlar. Rustam Əmircanov. Kovacevic. Top keçsəydi, yəni çox təhlükəli hücum alına bilərdi. Şolislə Nurlan 2-1 qalırdı, tək Rahil qalmışdı müdafiədə. Bu oyunun qəhrəmanı səncə kimdir Bakı heyətində? Junior yoxsa Şolic? Mən, İkisindən biri. Sözün düzü, mən heç birini bir-birindən ayırmazdım. Mən bütün Bakının heyətini deyərdim ki, yəni, tam heyət olaraq bu gün Bakı komanda şəklində çox yaxşı təsir bağışladı. Bütün çempionat boyu gözlədiyimiz Bakının oyunu məhz sonuncu kubok oyununda gördük biz. Şolic. Yenidən Şolic. Çox gözəl fəndlər yerinə yetirir bu futbolçu. Hakim 4 dəqiqə artırır oyuna. 4 uzatma dəqiqəsi olacaq. Şolic həqiqətən də yaxşı oynayır bugün. Çox yaxşı fəndlər yerinə yetirir. Bax, o kreativliyi dediyim anlam Şolicdə var. Bəli. Qısa ötürmələr hesabına zərbə mövqeyinə çıxır, müdafiəni mərkəzdən yarmağa bacarır, bugün alınır. O ki, qaldı Bakı mövsümün əvvəlindən belə oyun göstərmir. Yəqin ki, mövsümün əvvəlindən elə Starkova yox, elə yerli məhkəyə Novruz Əzmovu güvənmək lazım idi. Yəqin ki, yəni, Novruz müəllim də yəqin ki, sübut elədi ki, Bakı ən azından kuboka layiqdir. Deyilə, yolun yarısından qayıtmaq da xeyirdir. Bəli. Bakı yolun yarısından yox, sanki yolun axır hissəsindən qayıtdı, amma yenə xeyrini gördü, komanda Avro kuboklara qatırdı. Böyük ehtimalla elə kuboku da bugün qazanır, mövsümə həm də titulla başa vurur. İndi odur ki, haqlı olaraq. Haqlı olaraq, təbii ki. İndi əsas məqsəd odur ki, Avro kuboklarda ölkəmizi layiqincə təmsil eləsinlər, çünki Bakının təcrübəsi böyüdür, əvvəlki illərdə də məhərə aldıyıb. Son dəfə də Real götürsə rəqibini hər iki oyunda məğlub etmişdi, sadəcə texniki problemlər üzündən Avro Liqadan kənar qalmışdı. Bəli, bəli. Amma bu dəfə ümid edirik ki, həm Neftçi, həm Bakı, həm Xəzər Məkan, həm də Inter yol verməyəcəklər. Nəinki səhvlərə yol verməyəcəklər, həm də bizi sevindirəcəklər, ən azı mərhələlər keçəcəklər və bizim aktivimizə xallar gətirib sevinc bəxş edəcəklər. Neftçi son hücum cəhdi. Heç nə alınmır artıq Neftçidə. Təbii ki, sol cəhətdən çox çətindir. Cavid İmamverdiyev. Zərbəsi. Uzaq küncü nişan ala bilsəydi, təhlükəli zərbə ola bilərdi. Yəni, hər şey elədi, topu yaxşı saxladı, ram elədi, sadəcə olaraq zərbədə dəqiqliyi çatışmadı. Oyunun son dəqiqləri gedir. Aleksandr Şolic, Şolic'in qarşısında futbolçular var, ötürməsini verdi Elvin Məmmədov. Elvin Məmmədovun zərbəsi üstdən keçir. Tələsdi. Çox əla bir hücum qurulmuşdu. Aleksandr Şolic topla irəliyərkən Nurlan Novruzov əks cinaha qaçdı. Həmin o koridoru açdı onun önündə. Oyuncu dəyişikliyi elədilər. Elvin Məmmədov ötürmə verdi və alınmadı. Şolic indi meydanı tərk edir. Onun yerinə Novruz Məmmədov meydana daxil olacaq. Amma Şolici alqışlarla yola salırlar Bakının azarkeşləri. Bravo Şolic. Bugün özünü ən yaxşı tərəfdən göstərməyə nail oldu futbolçu. Bu qələbədə onun payı nəinki digərlərindən az deyil, hətta deyərdim ki, çoxlarından çoxdur. İndi artıq Bakı nominal bir müdafiəçi buraxır meydana.
tam olarak müdafiə. Qalan bu dəqiqələri qorumaq. Amma bu simvolik bir xarakter daşıyır. Çünki bəli, oyunun bitimində sadəcə bir dəqiqə qalıbdır. Bir dəqiqədə nəyəsə dəyişmək biraz real görünür. Bu episodda nə baş verdi? Topu cərimə meydançasına döndərərkən top qapıya doğru bəli getdi. Aqil Məmmədov. Reaksiya göstərsə də Neftçi artıq təsadüflərə ümid bağlayır. Təsadüf də bir oyun elementidir. Yəni elə də bu ola bilər. Yəni məqsədyönlü bir şey olmur. Baş vermir heç nə. Sadəcə alınmadı. Yəni futbolda belə şeylər də olur. Hər hansı komanda oyun alınmır. Məncə Neftçinin oyunu bu gün alınmadı. Yəni hər zaman gördüyümüz Neftçini görə bilmədi bu gün. Amma mənə görə isə Neftçi çempionluqdan sonra Neftçini psixoloji durumdan tam olaraq çıxarda bilmədilər məşqçilər heyəti. Bir məsələ də var ki, rəqib necə, nə qədər imkan verirsə o qədər oynayır komanda. Bugün rəqib də imkan vermədi. Ona da razıyam ki, bugün doğru həddindən artıq Bakı çox yaxşı təsir bağışlayıb. Nurlan Novruzov, onun ötürməsi. Çesnauskis, Çesnauskis ötürmə verir. Uzaq küncdə Elvin Məmmədov topu qəbul edə bilmir. Rail Məlikov topu uzaqlaşdırır. Hər halda bu episodda qayda pozuntusu da var idi. Yəqin ki, bu cərimə zərbəsi yerinə yetiriləndən sonra baş hakim artıq final fitni verəcək. Yəqin ki. Və budur Finovski səslənir. Bakı çempiondur. 2012-ci ilin kuboku Bakıya nəsib olur. 8-ci dəqiqədə Koke, 28-ci dəqiqədə Junior'un vurduğu qollar Bakını çempionluğa daşıyır. Bakı çempiondur. Burada məzəli bir şey oldu. Noruz müəllimin ayaqqabısını tribuniyə tərəf atdılar kimsə. Bəli, üçüncü dəfə finallara qatıldı Bakı komandası və üçüncü çempionluğunu rəsmiləşdirdi. Tarixi ərzində